tarafı köçek, gül bu yana. Gül belə vurur. Sabahınız xeyir olsun, əziz və dəyərli kanalın izləyiciləri. Hal-hazırda biz İçərişəhər ərazisindəyik və bugün tərtərişindən zərər çəkənlər, tərtərişi qurbanları demək, etiraz üçün yığışıblar. Əraziyə polislər də cəlb olunub və gördüyünüz bu şəxslər hamısı tərtərişi qurbanlarıdır. Yürüyüş edirlər. İcazə vermişsiniz də o tərəfə gedək elə. Prezident qabağına barmaq. Olmaz. Niyə? Yaxşı olmaz, eyb yoxdur. Burada çəkilişimiz eləyək. Yani. Valdı xanım, bu gün siz prez qabağa duraq, qoy. Prez qabağa duraq. Ki o tərəfə duraq, orada onlar da gəlsin də. El olsun ki, kadro bizi gün yandırmasın da. El olsun, hamı dura bilsin de. Bakın görün hamı geldi. Revan, ne gelin de? Natavan geldi, ne dursun orada? Gelin, Natavan yakınlaşın. Valdı hanım, bu aksiyanızın məqsədi nədir? Evvelcə herkese buradan salamlayıram. Kimliyinlə, milliyyətinlə, vəzifəsindən asılı olmayaraq, haqqın yanında olan hər bir şey. Buradan salamlayıram. Bugünləri biz bilirsiniz 8 iyunda bizim axırıncı aksiyamız olmuşdu. 8 iyunda biz aksiya keçirən vaxtda aparılan prezident aparatına güya ki bizi video görüntü ilə bizi qəbul edən şəxsin indi adlarını unutmuşam. Biz orada nəyə görə aksiya keçirdiklərimizi dedik. İndiki kimi hə baxılacaq 6 ay keçir üstündən. Bugünləri 6 ay bizi aksiyamızdan sonra prezident aparatına qəbul edəndən sonra və yaxud da 2 ilinə 1 aydan az vaxt qalıbdı. İstintak yenilənibdir. 2 ilinə nə tərtər faciəsini törədən qatillər tutulmayıbdır. Nə şəhidimizi yanımızda görən o can adına qurban verən oğulları 22 il qüsursuz xidmət eləmiş, baxın Qafarov Salihin yoldaşı buradadır. Xidmət eləmiş insanları vəhşicəsini öldürən qatillər eyni ilə də öz oğlumu 4 il yarımda mənim oğlum xidmət eləyibdir. Və yaxud da Kazımov Süleymanın burada anası durub yanımızda. Ocaqverdiyev Ruslanın yəni o yoldaşı buradadır, hüquq varisi buradadır. Baxın can, sizə deyim, ermənin əlinə düşəsi olası olsa, mən buradan bunu hər kəsə sual verirəm, biz isə hər kəsə deyirəm. Bir kəlmə deməyib, öldürüləsi olsaydı vəhşicəsinə, ölüncə işgəncə veriləsi olsaydı, ona milli qəhrəman adı verilərdi, yoxsa yox. Amma biz, baxın, 7 ildir çöllərdəyik. Bəli, məqsədimiz nə şəhidliklərimiz verilməyibdir, heç bir öldürülən ailələrin heç birinə bir nəfər bir iş görməyiblər. Haqq tərəfinin bir işini, qatillər tutulmayıbdır. Bizim ən vacib bugün bura çıxmamız məhkəmə gedir, elə məhkəmələr gedir. Məhkəmədə bugün siz özünüz də Füsal ağam iştirak edirsiniz. Haqsızlıq hansı dərəcədədir? Bir elə vəsadət veririk. Heç biri qəbul olunmur. Birincisi, istintaq düzgün aparılmadı. İstintaqa bir vəsadət verildi ki, filan biz zərər çəkmiş olaraq bütün dəlil sübutları ortaya qoyduq ki, siz istintaqı düzgün aparmamışsınız. Filan kəsər, filan kəsər. Niyə tutulmayıb, ifadəsi alınmır və ya məhkəməyə göndərilmir, üzləşdirilmir. Rədd edildi. Həmin vəsadəti biz neçə səhifəlik, məndə bəlkə də 20-yə yaxın vəsadət vermişəm, heç biri qəbul olunmuyubdur. Təsəvvür eləyin ki, istintaq yeniləndi ki, haqq ədalət yerini tapsın, dedilər prezidentin əmrinə istintaq yenilənibdir. O istintaqda axırda nəticədə nə görürük? İttiham aktının saxtalaşdırılmağını görürük. Prokuror Kamran Əliyevin dəfələrlə qəbulunda olduğu üçün bizim istintaqın sədri Qasım Məmmədov olsun. Qasım Məmmədov hətta mənim oğlumun videosunu belə dəyişib. Qatillərə haqq qazandırmaq üçün. Biz nətər oturaq indi evimizin altında? Canın adına qurban verir. Mənim oğlumun bir kəlməsi yoxdur. Amma Qasım Məmmədov, heç bir kəs Qasım Məmmədov götürüb, oğlum mən tərtər hərbi məhkəməsində 3 dəfə baxmışam o videoya. Oğlumu öldürən Teymur Məmmədovu qorumaqdan ötürü və digərlərini. Qasım Məmmədov bütün istintaq işlərini saxtalaşdırdı. Hüququ don geyindirməyə çalışdır Qasım Məmmədov.
Biz bura deyirsiniz ki, niyet buradayız? Niye buradasın? Səbəbi odur ki, qatillər tutulmaq əvəzinə, ömrü həbs cəzası verilmək əvəzinə, azadlıq meydanda dəriləri soyulmaq əvəzinə belə prokurorluq onu qoruyur. Prokuror və məhkəmələr onu qoruyur. Məhkəmədə olanları görə-görə gəlib ifadə verən hərbiçilərin həm istintaqda verilib o ifadələr, həm məhkəmədə verilir o ifadələr. Nəticədə yazırıq ki, filan şeyə görə filan kəs vəsadətlər veririk. Ancaq heç biri qəbul olunmur. Mənim oğlumun videosunun dəyişdirilməyinə 4 dəfə təkrar vəsadət verdim. O vəsadətlə bizi aldatdılar. Hələ burada uşaqlar, hərbiçilərimiz var, zərər çəkənlərimiz var. Bizi deməli məhkəmədən əlavə çağırdı ki, hakimlər ki, gəlin həftənin birinci günü tarix yadımdan çıxıbdır. Bir yağışlı pis gündə gəldik, bizi 4 saat gözlədəndən sonra götürüb kasiyatı, o diskin üstünü pozub. Hakimlər pozub, bunu, buna hakimlər pozur. Baxın, baxın, Elçin Əliyev, o qatil dediyimiz, Elçin Əliyev məhkəmədə hakimə dedi ki, sizə bir diski verək, siz özünüz baxmadan bunu burada efirə verin, zərər çəkmişlər görünsün. Hakimlər deyib ki, olmaz, biz baxmadığımız diski heç kəsə göstərə bilmərik. Bəs indi buradan sual eləyirəm. O diski əgər siz baxmamışdınızsa, ki, yox, deyib ki, bu yoxdur içində, məsələn, pozulubdur. Siz onun pozulub-pozulmamasını bilmirdiniz. Nə yaxşı buramı efirə vermək istəyirdiniz? Bizə göstərtmək istəyirdiniz. Saxtakarlığın son həddidir bu. Bizi nə dərəcədə ola bilər? Hakimlər özünə dedim, dedim, siz insan deyilmisiniz ki? Nə qədər siz bizi futbol topu kimi ortaqda oynadasınız? Bəbəyim buradan mən prezidentə çatdırıram səsimi. Vitse-prezidentə çatdırıram səsimi. Kimsə desin ki, qabula biz artıq heç kəsin qabuluna gedəsi deyirik. Bizim tələb eləyirik bura yığışmağın birinci məqsədimiz prezident və yaxud da vitse-prezident bizi qabul eləsin. Tərtərə ədalət gəlsin. Bəsdir, mən də bu dövlət, biz də bu dövlətin, bax burada olanlar bu dövlətin vətəndaşıdır. Və sizə deyirəm ki, canın ölümə gedəcək hər biri, istəyir anası olsun, qardaşı, bayısı, hər kəsi ölümə gedəcək bir insana. Səngərdə mən 30 ildir o müharibə başlayan bir dövrdən ən yaxın, ön cəbhə deyilərik, hərbiçilə bizim yanımızda dururdu. Bunlar gəlib bir il, iki, üç il qulluq eləyib gedib, elə sonra polkovnik general alıbdır. Gətirin görək, bizim zəhmətimiz ailəlikcə qoyulsun ortaya, gəlib orada general alıb, gedib, alıb gedənlərin əziyyəti qoyulsun ortaya. Mən bu əllərimlə qulluq eləmişəm o hərbiçiləri, mən onların yaralarını sarmışam, bir həkim gəlib çatmayana kimi. Mənim o indi aparıb öldürən balam sumkanı sürüyüb aparıb o hərbiçilərə, o vaxtı hələ təkimləşməmişdir. Dövlətimiz böhran dövrüydü. Böhrən dövrüdür, hələ çörək tapılmırdı. İki dəndə çörək pişirmişəm, mən onu birini evə apara bilməmişəm, o bir çörəyi. Mən bunu, oğulların hərbiçilə, hər biri mənim öz balam hesab eləmişəm. Yenə də orada yaşayırıq, gəlin ölçün, biçin görün, ən yaxın Tərtər rayonun Qarağacı qapağı. Yoxdur heç də, bugün də yoxdur. Niyə bunu deyirəm, bugün də yoxdur. Baxın, 18-ci, 19-cu illərdə çəkilən videoları baxın, çıxışlar deyəndə etiraz aksiyalarımıza baxın, bugün də həmindir. Nə dəyişib ortada? Niyə dünyanın tanıdığı qatillər, hərbiçinin qüsursuz xidmət eləmiş, bəyək sizə dedim mən, bəyək da oğlumu deyirəm, mənim oğlumu siz ölüncə işkəncəyə döyüb öldürmüşsün, nə əsasa, abalanız ölsün sizin deyim, dünyada sizi bu həyata bağlayan nə varsa Allah hamınızın əlinizdən alsın. Kim önkü bu işdə, əmir verəndən axırıncısına kimi, əli varsa əziz balanız ölsün. Büyün bizi bura yığılmaqda, yox belə deməyin, o yerə gəl çatar ki, mən bu dövlətin vətəndaşıyam, bəyək sadadım sizə. Siz qıraqda yaşayıb heç nə bilməyə bilərsiniz. Amma müharibə başlayan bugünkü günə ki, mən güllənin altında yaşamışam. Mən o balaları güllənin altında böyütmüşdüm. Bugünləri mənim balamı, yatanda oyatmağa qıymadığım balamı aparıb döyüb öldürüblər. Ölüm hökmü var idisə, əgər yoxdur birincisi, kim icazə verir ki, bu dövlətə sığınmış dövlət terror, dövlət qatilləri adı. Bugünləri axı dövlət, bugün də dövlət onları müdafiə eləyir. Dövlət bizim tüdüyü aparıb, heç çölə çıxmadı. Mən övladımın dalınca belə getmədim ki, əşi, ola bilək ki, nəsə bir hadisə verir ki, mən o uşağımın əqdəsinə bəli. Mən nə bilim dövlət adamını aparmadı, xeyrakət, bu xalq düşməni eləsə dövlətin içində yerəcək. Mən hardan bilim ki, bu xalqın düşmənləri bu dövlətin içindədir. Bunlar özləri ifşar ki, biz sizi idarə eləyənlər, bu dövlət orqanlarda oturan generallar olsun, rəislər olsun, prokurorluq olsun, biz sizin düşməninizdik. Biz bunu bilmirdik axı. Biz bilmirdik, indi özləri sevdik, biz sizin, bu da 7 ildə bu davam eləyir. Bu çıxmaqda məqsədi, bax bu zərər çəkənlərin arxada görürsə hər birini, minlər nədir, onu yaxşı çoxsu çıxmır. Bir de ki, xanat durmayan yerdə biz nəyə gəlir, qatilin bilir hansının xətirinə deyilir. Hansı haqq yerini tapıb ki, əksəriyyət var ki, nəyə görə getməliyəm, ağrımayan başa buz bağlamalıyam. Çıxmırlar, çünki etibar eləmirlər, hələ də etibar olunmur. İstintaq yenilənib, heç bir istintaqda düzgün, heç bir nə məhkəməsi düzgün keçirir, nə istintaqı düzgün aparıldı. Bax bu hərbiçilərin bir zərər çəkən kimi tanınıbdır, amma yebəndi üstündən götürülməyib. Heç bir yerdə işləyə bilmir. Olmazın işgəncəsini verir və çoxsa əlil dərəcəsi alınacaq hərbiçilər də olurlar.
Bunlar evdə gedib fəhlə gücü çatır, 500 deyə bilir, hamısı işçalatın vırıb dağıdıblar, xəstə salıblar. Çoxsun neçə, bilmirəm, vası burada yoxdur, çoxsun və yaxud da Bəyruz Noruzov olsun. İşləmək gümanı yoxdur, ana atıya möhtac qoyublar, valideynlərə möhtac qoyublar. Bugün yebəndi üstündən götürülmür. Bu istintak yeniləmişdə, niyə yebəndi üstündən götürülmürdü? Nə kompensasiyalar verilir onlara gedin ki, bir iş görün, nə də yebəndi götürmür, şəhidliyimiz verilmir. Qatillər tutulmuyubdur, deyirsiniz ki, yığılmaq səbəbi nədir? Səbəbimiz tərtərə ədalət istəməkdir. Hüquq yolundan, haqq yolundan haqqımızı istəyirik. Ayrı heç bir şey istəmirik biz. Haqqımızı istəyirik. Burada olan insanlara baxın, görün. Birdən deyirlər ki, məsələn, bizim uşaqlar içərdən çıxanda, onların əksəriyyəti valideynlər də var burada. Dedilər ki, hamısını səhət dağıtdılar ətrafımızdan, prokurorluq elədi bunu. Və dedilər ki, valideyn siyasətə qarışıbdır, onu da tutacaqlar. Buyurun, tutun məni, mən buradayım, hə, buradayım, hamısını mən təşkil edirəm, düz deyirsiniz. Bu aksiyada mən təşkil edirəm, birinci etiraz aksiyası mən eləmişəm, bugün də eləyirəm, sabah da eləyəcəm. Haqq yerini tapmayınca, oğlumun qatilləri həqiqi cəzada çatmayınca, mən ölsəm bəlkə ölərəm. Həmişə demişəm, buyurun, öldürün, amma bu yoldan dönməyəcəm. Oğlumun qatı, Teymur Məmmədovun videosu var, Qasım Məmmədova verilib, iki dəfədən verilibdir. Mikailov Ruslanın atası verib, adban deyirəm. Və öz də dəfələrini deyib ki, bax, Vakıf Abdullayev buradadır. Mən o videonu istəyirlər, mavi versin, sonra Qasım imkan vermədi o videonu versinlər ki. Sonunda o bədər hamısı işkəncəliyiz, Teymur Məmmədov, Hikmət Həsanov, o 5 nəfər bir tutulubdur, 3 nəfər bir tutulubdur. İtil qızı köpək sürüsü bir nəfəri döyüb öldürübdür. Və bugün, axırda da Teymur Məmmədov videosu var ki, taxta o lapaqqa sapı ilə mənim oğlumu başına döyüb öldürüb. Teymur Məmmədovun vəzifəsi qalxır. Mən nə üçün, hansı haqqımız, hüququmuz da yeri tapıbdır? Nə olubdur ki, biz deyək ki, o günlə, 19-cu ilə, 17-cu ilə bugün nə dəyişibdir, hə? Nə dəyişib, hansı hüququmuz bərpa olubdur? Biz tələb eləyirik ki, hamımızın burada danışacaq, prezident bizi qəbul eləsin, vice-prezident bizi qəbul eləsin. Artıq Fuad Ağayevin cehurlar olsun, fəridlər olsun, siz bilirsiniz, o prezident dəfələrlə qəbulla düşmüşük, istəmirik heç kəsin qəbulunu. 6 ay bundan qabaqda qəbul oldu, nə oldu? Yalına prezident getdi, yapardı ki, bizi qəbul eləyəcəklər. Mən bu qədər indi danışdınız. Kazımov Süleyman, buyurun, nə qədər sualınız var deyə bilirsiniz, məhkəmələrdən olsun, istintaqdan olsun. Bax, 5 qrup üzrə, 5 qrup üzrə, 5 qrupun təmsil olunduğu təqsirli bilinən şəxslər üzrə məhkəmə prosesləri keçirilir. Bu məhkəmə proseslərində həm sizin oğlunuz Elçin Quliyev, Mehman Hüseynov, Polkovnik Leytenant Salih Qafarovun işgəncə altında öldürülməsində xüsusi Ağazadə Elxan. Onların bu qətillərdə xüsusi rolu olan və həmin o qruplarda təmsil olunan şəxslər ki var, onların məhkəməsi gedir. Və onlar özləri də, belə deyək, müəyyən bir, onlara hökum oxunacaq. Yəni qatillər var, sadəcə olaraq o qatillərin... Ən axırıncı tutulacaq, olası indi tutulanlar var ha, 5 qrup deyil, onun biri 2-ci korpusdan, Maris Bərxidarovun, siz bilirsiniz, Adil Sabirin ölümünə əlaqədardı o məhkəmin, onun bizə adiyyatı yox, adiyyatı deyəndə biz tərtədə bizim indi bura yığılanları, korpusa aid deyil, korpusa ayrıdır, əslində həmin vaxt, həmin tarixdə olubdur, o da bütün sərhət boyu olubdur bu işgəncələr. Qaldı o 4 məhkəmədə, onların təsəvvürləsi prokurorluq məni orada olan hər birində mənzərə çəkən kimi tanınmalı idim. Bunların saxtakarlığı bircə orada göründü ki, məni onlar, mənim oğlumu öldürən qatilləri məhkəmə evinin içində məni zərər çəkən kimi tanımadılar belə. İndi Vüsal Ələskərov, bir dənə Vüsal Ələskərov deyilən yerdə, orada bir dənə 3 nəfər 157-dən nəsə hərbiçi qovlar olur. Vüsal Ələskərov gəlin, çünki orada polkovnik odur onun adını. Bir dənə Rüstəm Ələskərov qovlar, halbuki mənim oğlum işgəncəsində. Mənim oğlumun işgəncə bir iştirak eləməyibdir. Saxtakarcasına, onlar gör, 3 dənə o şeydən qoydur, 157-dən. Bir nəfər yedib, bax, görürsünüz, Kazımov Süleymanın olsun, mənim olsun. Sən orada tanımamsan, sən tanımırsan. Və Elxan Ağazadən ki də gəlmədi, gələ bilmədi. Orada zərər çəkən kimi tanımışıq. Təsəvvür edirsiniz, bugünkü günə kimi də, o məhkəmənin hələ heç birini, o 7-ci də bugünkü günə kimi də, hələ heç birini ki, mənim oğlum haqqında heç bir məlumat verilməyib. Kim aparıb, niyə aparıb, hara verib, harada saxlanıbdır və qatilləri də gizlənir. Gizlədirlər. Kazımov Süleymanın anasıyam. Mənim oğlum 15 yaşından Naxçıvanskaya getdi. Orada oxuyub, orada qutarıb. 32 yaşında da öldürüblər. Mənim oğlum əgər vətən xanisi, o məndən çox sən onu tərbiyə eləmsən. Mən bu sualı veriyəm. Əgər mənim oğlumu öldürübsən, bunu əlindən asıb döyüb, ekspertin cavabları var. Ağ ciyər partlaması, qara ciyər partlaması, mədə altı vəzi partlaması, mədə böyrək partlaması. Buna sən 120 müddətdə niyə qoymamsan? Bu sualıma cavab versinlər.
Mən cavabımı istəyirəm. 120-ci maddə niyə qoymasın? Qəsdən adam öldürmə niyə qoymamısan? Bu cavabı mən cavab istəyirəm. Mən prezidentimdən cavab istəyirəm. Niyə bu cavab yoxdur? Niyə 120-ci maddə qoyulmayıb? Nə 270-ci maddə var? 2 gün ərzində öldürübsən. Ayın 4-ü tutubsan, 7-sini öldürübsən. 3 gün ərzində öldürübsən. Niyə cavabı yoxdur bunun cavabı? Niyə 120-ci maddə yoxdur mənim oğlumun? Mən bütün Azərbaycan xalqına deyirəm. Mənim oğlumun haqqı hamının boynundadır. Kim haqqın tərəfindədir, burada olmalıdır. Mənim yanımda olmalıdır. 47 ildir proses gedirdiniz. Heç nə, hələ həmişə aldadırlar, bu ona göndərir. Mühakimə yoxdur dediniz kimi. Bəli? Niyə ədalətli mühakimə yoxdur? Niyə? Yoxdur, heç nə yoxdur. Heç hər ələ salırlar, dolayırlar, adam fırladılar və salıb. Ora gedim, 50 yerə getmişik. Ha bu ora fırladır, ora düzələcək. Get, məktublar gələcək. Hər yeri yerini tapacaq, heç nə yox. Niyə mənim oğlumun? Mənim oğlum kapitandır. Niyə onu gizir öldürüb? Niyə gizir onu öldürməlidir? Bax bu sualıma cavab versin. Əmir verən çıxsın ortaya. Niyə çıxmır ortaya? Yetin, hangi ortaya? 120-ci maddə qoyulmayıb mənim oğlumu. Qəsdən öldürməz. Öldürməz şey qoyulmayıb. Maddəsi qoyulmayıb. 14 dəfər öldürməz. Halbuki ki, bunun içalatı partlayıb. Ekspertin cavabı var. İçalatda heç nə yoxdur. İdmançı oğlan idi. Amma onun içalatında heç bir şey yoxdur. Düşüb komaya, vurub, öldürüb, komaya çöküldü, ölüb. 3 gün ərzində ayın 4-ü tutublar, 7-sini öldürüblər. Bəs bunun cavabını kim verəcək? Mən uşaqlarıma nə deyim, nəvələrimə nə deyim? Bilirsiniz, o sualınıza cavab verim mən. O deyirsiniz ki, niyə ölüm 120-ci maddə verilməyibdir? Qurbanova Leyla. Qurbanova Leyla. Bəli. Mən siz dediniz ki, o niyə o sualı verdiniz ki, niyə mən cavab istəyirəm bu sualıma. 120-ci maddə verilməyib. Baxın, mən Qasım Məmmədovun dəfələrlə onu tələb elədik, valideynlər hələ heç o uşağa çıxmamışdı hələ. İş üstündə gedirdi, məhkəməyə getməmişdi hələ. Dedi ki, onların niyyəti adam öldürmə olmayıbdı. Mən onların fakt qoydum. Dəfələrlə bəlkə də bütün efirlərdən baxırsınız. Mən fakt qoydum. Mehman Hüseynov və yaxud da mənim oğlum öldürülən vaxtı. Orada həkim qrupu olubdu. Nə üçün ona həkim qoymamışsınız ki, baxsın? Qəsdən öldürmədi. Və yaxud da ki, Əzamin olsun, Quliyev Əzamin olsun, Anar Allahverdiyev olsun, Ayaz familiyasını unutdum kimdir. Çəkdi onların yanında, sürüyüb pəncərdən atıblar. Mən bunun hamısını Qasım Məmmədov qoydum, dedim de, mənə cavab ver. O mənə cavab verə bilmədi. Biz tələb elədik ki, siz bizə cavab verə bilmirsiniz. Kamran Əliyevə. Getdik, qabırla düşdük. Eyni ilə Qasım Məmmədova dediklərinin hamısı faktları qoydum. Kamran Əliyevin, Respublika Baş Prokurorunun. Mən biraz bunu belə baş bırakırım, Respublika, buna baş bırakırlar yoxdur ki. Mən onun qarşısına qoydum, dedim, cavab ver mənə. 126 oldu, dedim, fərqi ödedim də fərqi yoxdursa cavab tapmadı. Bir Respublikanın baş bırakırı o cavabı tapıb verə bilmədi. O cavab mən sizi, ana sizə haradan tapsın o cavabı versin? Çünki qatilləri gizlədirlər. Mən o faktları qoydum ortaya, burada, baxın, 274-cü maddənin bütün hamısı 274-cü maddə qoyulmalıdır. Sübutla, yəni o maddəsi var, o maddədə göstərir ki, döyüş qabiliyyətini zəiflətmək, filan filan ordunun bütün orada yani olan maddələri sadalamaq istəmirəm. Hamısı burada bu hərbiçilərin döyüşən oğlanları yığıb qırıblar. Var 274-cü maddədə. O da qoyulmuşdur. 120-ci maddəni də yəni siz dediniz ki, niyə verilmiş sizə? Qasım Məmmədov prokurorluq müdafiə edir sadəcə. O qatilləri qoruyurlar. Bütün hamısı o qatilləri qoruyur ona görə. Söz tapmadı. Bir respublikanın baş prokuroru mənə söz tapıb deyə bilmədi ki, mən 120-ci maddə niyə qoymuram? Mən sübut qoydum qarşısına. Dedim Elxan, deyirsən ki, Elxanım ölübdü daha doğrusu, götürüb aparır, güya ki, həkim ona güya müdaxilə eləyibdi. Buna düşməz. Amma mənim oğlum, Mehman Hüseynov, eyni gündə 5-ci gecə səhər 6-ya sağ çıxmıydı və heç bir müdaxilə olunmuydu. Niyə müdaxilə eləməmsiniz? Bütün həkim qrupu Elxan Əliyevdən tutmuş, generaldan tutmuş, felçerə qədər orada olubdu. Niyə müdaxilə eləməmsiniz? Mən o həkimlərin hamısını yapışırdım fitənə ki, niyə müdaxilə eləməmsiniz mənim oğlum ölübdü? İcazə vermədilər. İcazə vermədilər ki, qoyun ölsün. Elxan Ağazadəni çəkib dedim. Şeydən, Qafarov Salih'in yoldaşı buradadır, bax. Neçə dənə şahid var ki, Qafarov Salih ölümcül vəziyyətdə. Arif qardaş buradaydı. Arif qardaşı da yanında sürüyüb, çəkib atıblar. Hansı maddələrdir? Niyə tələb edirsiniz onlar qoyulmaz? 120-ci maddə qəsdən adamı öldürmədi, qoyulmuşdur. 274-cü maddədir. Günahsız oğullarımıza, dövlətə xəyanətdir, vətənə xəyanətdir, onu qoymayıblar. Onu və yaxud da 149-cu maddə dedi ki, deyirə hər kəsdən üzr istəyirəm burada. Zorlama maddəsi bunlara qoymuşdu. Amma günahsız hərbiçilərimizə, içəridə yatan oğlanlarımıza ömür həbs cəzası verir və o həmin zorun maddəsi qoyulmuşdu. Mən maddəni bir də səhv deyərəm, oraya demirəm. 150-ci maddə ancaq bunlara qoymuşdu. Bax, Əzamin Quliyev gəldi məhkəmədə, dedi ki, məni həkim yoxladı, dedi ki, heç nəyi yoxdur. Yəni zorlamayıb, açıq deyir. Deyir ki, Fuad Ağayev var orada mayor, Hikmət Həsənov mavinidir, hüquqşünasdır. Deyir ki,
biz özümüz falan açıq deyəcəm, yenə hər kəs özümüz qarif düzəldərik. Apardılar deyir, 3 nəfər Qəhrəmanov Cabir və 2 nəfər digər tanımadığım maskallar. O sürətə qoyub 3 dəfə məni zorladılar. Məhkəmədə ifadəsən deyir, kişinin qızları bunu. Eşitsin, qoy, hər kəs eşitsin. Amma məhkəmə ona elə bir ki, heç dinləmir. Nə tər ki, Respublikanın prezidenti özü qov, karlığa, körlüğa, lallığa bizi verib bu qatillərin əlinə hakimlər də eləcək. Baxan yoxdur. Hanı bu Respublikan, hanı konstitusiya, hanı qayda qanun? Niyə baxılmır? Və yaxud da ki, Anar Allah verdiyi olsun, dedi ki, yanımda Elxan Ağazadəni, Hikmət Həsənov əldə qulağına əsə dedi ki, o da qayıtdı ona söydü, dedi, sürüyün bunu pəncərdən doluyun. Gözlərinin qabağında olub, bu. Bu bir nəfər, iki nəfər şahidinə olan yoxdur, yüzlərlə hərbisinin gözünün qabağında olan iş olubdur. Bizim heç bir şahidi olmadan işkəncə ilə düzəldib öz əleyhinə ifadə verən oğullarımız tutuldu və işkəncə verib yebəndi ilə 2000-ə yaxın hərbisimizi qırağa tulladılar, heç bir əsasları olmadan. Səbəb pul yığmağıdır. Niyə? Bütün o maxeyi azad edirdilər, pulla da qaytarma olan yerinə maxeyi yığdılar. Həmin o uşaq olan vaxtı, bax bizim kətdə neçə dənə maxeyi, 3000, 4000, 5000 arası dəyişdi, pul yığmaq. Bunların hər birisi, bunlarda insanlıq adına, ümumiyyətlə dövlətçilik adına, bunlar dövlətin mi sevir? Bunlar xain, bunlar bu xalqın əleyhinə, bunlar bu dövlətin əleyhinə. Əsl bu tərtər faciəsini, xain axtarırsınız, xalq düşməni axtarırsınız. Tərtər faciəsi törədənlərin hər biri bu xalqın düşmənləridir. İçin prokuror Xanlar Vəliyev qarşıdır, Şəfahid İmranov qarşıdır, Zakir Həsənov qarşıdır. Bugünləri qərargah rəisi qoyublar Kərim Vəliyev. Baxın, məhkəmədə aydın oldu ki, ayın 5-nə kimi Kərim Vəliyev, 30-dan 5-nə kimi. Birbaşa o orada oranın uşaqların ölümünə, işkəncəyə nəzarət edib. Birbaşa nəzarət edib. Bütün hamısını deməli Kərim Vəliyev Hikmət Həsənovla bərabər öldürüb də. Baxın, məhkəmədə Vüsal Ələsgərov deyir ki, video hər həftə video konferans keçirilirdi. Zakir Həsənov, Nəcməddin Sadıqov qərar birbaşa bizi təlimatlandırırdı. Kim hansı işi görəcək? Monitorla deyir bizə hər həftə. Siz deyirsiniz ki, 120-ci maddə. 120-ci maddəyə qarşı dediyim ki, bir heylə qoymamağın mən dediklərimin sübutlarına əsasən sizə deyirəm, baş prokuror olaraq cavab vermədi. Səbəbi qatilləri qorumaqdır. Mənim oğlum videosu niyə dəyişirdi? Nə səbəbə görə dəyişirdi? Qatili qoruyur ki, Azər Fridum kanalında burdan da olan hər birinin haqqı yolunda təşəkkürümü bildirirəm. Sağ olsun, Qurban Məhmətli, Ərəstun bəy sağ olsun ki, orada açıq üstündə qaparır xalqın gözünün qarşısında. Azər Fridum kanalında deyildi ki, Temur Məhmədov deyirmiş ki, 500 manat baş prokurorluğa pul vermişəm. Biz onu bir faşaya kimi başa düşdük, heç yapışdırmadıq da, düzdən qalsa az da olsa, mən inanmışdım. Qalsa Məhmədov inanmışdım, mən boynuma alıram, kimin nədir minasını olmayaraq. Amma inanmadıq ona biz. Bugün Temur Məhmədov, mənim oğlumun videosu, şəxsən sonunda mənim oğlumun dövüldən Temur Məhmədovdur, o videosu saxtalaşdırır ki, boynuna aldığını və bugün həm istinad edirdi ki, Babək Baxşəriyevin çəkdiyi videoda, iki videosu olub həmin telefonunda, 7 foto şəkil olubdur. Və birində təsvir edir, istinad elədiyi öz əleyhinə orada ifadə yazır ki, boynuna aldığını. Mən də dedim ki, bana göstər görüm, nəyə boynuna alıb. Götürüb bir videonu tamam saxtalaşdırıb, qarşıya qoyub, Faiq Əhmədova deyilən sözü çəkib qoyub ora, 15 santrlıq, 6 metr aralıda oturan adamı çəkib qoyub ora, hansı zatı qardım oğlumun baş aşağı üçün deyir, bir ınqıltı verib ora, ayrı səs verib ora, güya ki, deyir ki, hə, deyir, güya ki, hə, deyir bunlar. Videonu alıb ki, mən o videoya tərtərdə 3 dəfə təkrarən baxmışdım, tərtər əbri məhkəməsində. Bunların işi saxtalaşdırmaq, istintaq yeniləndə elə bir haqq yerini tapacaq. Bir dənə içərdə yatan 19 nəfər günahsız oğullarımızın bəraətindən başqa heç bir iş görmədilər. Onun da hələ indi-indi kompensasiyası ödənilir. Yerdə qalan heç bir uşaqlar nə, yebəndi götürülməyibdir, ya yerdə qalan zəri səkinlərinizə kompensasiya verilməyibdir, nə qatillər tutulmayıbdır. Bunu indi ocaq verdiyim də yoldaşı buradadır. Sual verdi. Hansı səbəbdən bu günləri o məsələlər açılmır, tam şəkildə açılmır. Həqiqətən də bu günləri baş verənlər onu göstərir ki, bu əslində o cinayətkarların tam dairəsi müəyyənləşməyib və bu günləri də o insanlar həbs olunmayıblar. Səbəb isə nədir? Səbəb ondan ibarətdir ki, bugün həmin o məhkəmə prosesində bütün zərər çəkmişlər görüblər və hər kəsin şahidi olur ki, orada hansı generalların adları çəkilir və həmin generalların bugün rütbədə, vəzifədə olması əlbəttə ki, buna imkan verməyəcəklər. Nə qədər ki, onlar vəzifə başındadırlar, tutduğu səlahiyyətlərdən istifadə edərək, bugünlər real olaraq o məsələnin açılması mümkünsüz sayılır. Xüsusilə qeyd etmək istəyirəm Xanlar Vəliyevi. Xanlar Vəliyev bildiyiniz kimi həmin dövrdə baş hərbi prokuror olub və bütün bu proseslərin başında da həmin qurum durmuşdur. İndi gəlin nəzər saraq, burada digər valideynlər də var. Baxın, burada İsmailin valideyni də var.
Ağcabədi işinə olan valideynlər var, digərləri var. Bundan əvvəl də hələ 2007-ci ildən başlayaraq Xanlar Vəliyevin bu prosesləri aparıb digərlərinə qarşı. Bu günlərdə həbsdə real olaraq 10 nəfər hələ də həbsdə vətənə xəyanət ittihamı ilə qalır. Bütün bunlara baxmayaraq o 4 nəfər demək prezident tərəfindən əfv olundu, 1 nəfər məhkəmə qərarına buraxıldı. Əlbəttə ki 19 nəfərdən sonra mən nəzərə tuturam. Amma bu gün real olaraq 10 nəfərin bu gün həbsdə qalması faktı var. Nə qədər ki Xanlar Vəliyev və onun komandası vəzifəsindədir, insanlar heç vaxtı ona qarşı ifadə verməyəcəklər. Biz bildiyiniz kimi onlar asılı vəziyyətdədir. Biz müəyyən məhkəmə sənədlərini bir müdaxilə olayım orada. Xeyr, onların hər bir ifadəsi verir əleyhinə. Fuad Ağayev məhkəmədə gəldi. Yox, Fuad birbaşa dedi ki, Xanlar Vəliyev, Şəfaət İmranı, oradakı Fuad Məmmədov tərtər hərbi buraxır. Hər bir kəsin adı çəkilir məhkəmələrdə. Bütün məhkəmədə bilirsiniz ki, iştirak edirəm mən. Bütün o dairə hamısı məhkəmədə olubdur və vəsadətlər də vermişik biz. Hamısı heç bir gizlində qalan bir şey yoxdur. Valide bacı, bir dəqiqə. Düzdür, tərtər işində bütün ifadələr var, amma digər işlərdə ifadə verməkdə hələ çəkinirlər. Hansı ki xidmətdə olanları, xidmətdə olanları, hansı ki bugün real olaraq xidmətdədir, o insanlar ifadə verməyə çəkinirlər. Çünki bilirlər ki, hər anda... Yox, tərtərdən gedmir söhbət. Mən digər məsələlər deyim, tərtərdən əlavə burada 10 nəfərindir. 10 nəfərdən olub. Ona görə deyirəm ki, bu günə nə qədər ki, o suala cavab olaraq deyim ki, nə qədər ki, o insanlar vəzifədə də bu işin açılması üçün şərait yoxdur. Mən istəyərdim ki, bu günləri, bax, 4-5 məsələ var ki, hansı ki, bu real olaraq həll olunmalıdır. İlk növbədə bu vəzifə başında olanların, bu cinayəti törədənlər həbs olunması. İkinci məsələ, əlbəttə, şəhidliyin verilməsi. Üçüncü, bu qədər insanın 157 yebəndi, 156-nın yebəndi hələ onlar üzərindən götürmür. Bu insanlar bu günlərdə real olaraq işləyə bilmirlər. Bütün bunlar hələ bir cəm şəklində problem olaraq qalır. Ona görə də bu məsələnin həlli istiqamətində bu günlər bu aksiya keçirilir. Qafarov Salihin yoldaş, bunlar da danışsın. Mən Ocaq Verdiyev Ruslan hüquqi varisi. Hansımız danışır? Mən danışım. Belə olmur axı qarışıq, bir-bir danışaq da, orada bu. Onda danışsın da danışsın, fərqi yoxdur. Hə, Ocaq Verdiyev hüquqi varisi artıq hər kəs bəllidir, hər kəsə, yəni özümüzü təqdim etməyə ehtiyac yoxdur. Bütün Azərbaycan yoxdur, bütün dünya xalqları, hər kəs xəbərdardır bizim kimliyimizdən. Hansı zülmü çəkdiyimizdən, vallahi hər dəfə təkrarçılıq olmasın. Elə çox şeyi Valdana dedi. Bizim sadəcə bu, mən şəxsən Valdana söz olmasın, prokuroruq yeni istintaqı başladanda əvvəl həqiqətən elə ümidlə yəni, getdik ki, elə danışdı ki, Qasım Məmmədov. Amma gedişatda, yəni bu insan mənim ailəmin ölümünü, əgər cinayətini araşdırmaqdırsa fikri niyyəti, bir dəfə olsun, bircə dəfə olsun, bir dəfə zəhvru çağırmadı ki, mən orada vəsadət vermişdim ki, mən orada insanlar var idi da, üzdəşməyə gətirməkdir. Yəni, mən ailəsi olaraq mənim haqqım idi, hüququm idi onlardan xəbərdar olmaq. Ki, bilək ki, istintaqın, hər dəfə də deyirdim ki, mən yəni istintaqın gedişatından xəbərdar olmaq istəyirəm. Bax, mən bilim ki, burada kimlər dindirildi. Mən ifadə verməyə gedəndə tanış olduğum sənədlərindən gördüm ki, heç biri, mən istəyən adamların heç birinin ifadəsi yoxdur. Mən sual verdim ki, orada, mənim ailəm orada ölən vaxtı, Hikmət Həsənov özü orada olubdu. Fuad Ağayev heç bəlli məsələdə, əlində 9 dənə ölü ölübdü. Bu insana hələ ömürlük maddi, 120 maddəsi vermək niyyətləri yoxdur. 9 dənə ölü ölübdü, hələ bildiyimizdir, yəni budur da. Allah bilir, 9 dənə nə qədərdir. Hə, da, aysa ol, 9-u bizim yanımızdadır, 11 dənə amma təsdiqlənmiş, yəni bu insanın əlində ölü var, 11 nəfər ölü var. Amma ki, mən şəxsən o cavabı ala bilmədim ki, hanı Hikmət Həsənovun ifadəsi qayıtdı ki, müstəntiq Hikmət Həsənovun ifadəsi yoxdur. Deyəni, dedim, bəs mən niyə çağırmısınız bura? Mən nəyə də, bu cinayət işi nədən araşdırılır, nəyə araşdırırsınız, siz kimləri dindirirsiniz, bəs məni nəyə çağırmısınız? Hə, sənin ifadəni almağa, vəssalamda, mən orada vəsadət də qaldırdım, təmin olunmadı. Həmin şeylər də, yəni, gördük ki, yenə başımızın altına yastıq qoyurlar, hələ də qoyurlar, yenə də qoyurlar, cinayətkarları müdafiə eləyirlər.
Yəni həqiqətən biz bir serial izləyirik də. Yəni 7 ildir bir serial izləyirik. Açıq-aşkar. İşkəncə görüb o boyda zülmə məruz qalan oğlanlara 274-ü qoyurlar. Nə bilim 150-ni qoyurlar. Hər şeyi qoyurlar, amma bu cinayətkara adam əlində adam öldürənə 274 qoyulmur, 120 qoyulmur. Ondan sonra o zorlama maddəsi var idi. Nə 157. Bunu 150. Hə, yəni ki bunu qoymurlar. Nətə yəni bunun hamısını törədən sizsiz də. Əgər heylə idilərsə, bəs niyə bu gün azadlıqdadılar onlar? Niyə bax prezidentə burdan sual verirəm. Əgər cinayətkar idisə bunlar 274 ilə vurub atmışdı da içəri. Bugün bugün tək mən yox, ailəsi ölmüş, balası ölmüş, yəni o boyda zərər çəkmişdən açıq-aşkar hər şey əlimizdə bizim, biz sübut eləyirik, açıq-aşkar biz məhkəmə aparırıq. Amma bunların heç tükü də tərpənmir. Bunlar yenə də cinayətkarı, biz eləyəsi deyil, biz bunu açıq-aşkar, biz Qasım Məmmədov dedi ki, bizlə, mənlə işləyin siz. Siz mənə, yəni siz mənlə bir işləyin ki, bu cinayətkarları biz tutmaq bizə asan olsun, nə bilim budur, odur. Amma görürük ki, ortada heç nə yoxdur. Sizcə niyə? Sizcə niyə? Çünki bunlar hamısı bu qana əli batıbdır. Bütün baş prokurorundan tutmuş, hərbi prokurorundan tutmuş, müstəntiqlərindən tutmuş. Belə görürəm ki, artıq prezident də bu işin içindədir. Çünki bunun ayrı yolu yoxdur. Mənim ailəmi öldürən insan bugün məhkəməyə gəlib mənim qarşımda cavab verməyibsə, prezident hələ də buna susursa, nəysə marağı var ki, susur. Niyə müdafiə eləyir? Niyə prezidentin qəbulundan hələ 6-7 ildir mən düşə bilmirəm? Kimi qəbul eləyir? Mən iki yetimdən ortada qalan bir insan. Niyə görə mən prezidentimin qəbuluna, Mehriban xanım qəbuluna düşə bilmirəm? Nədir səbəbi? Bir açıqlamasını versin. Bizim ağzımızdan sözü başqa cür sonra yönləndirirlər ki, mənim valla prezidentə qarşı gedib prezidentin yerinə qoyulası nə adamım yoxdur, nə atam yoxdur, nə qardaşım yoxdur. Hərə öz zülümü ilə çörəyini qazanan adamlardır. Bir loxma bir tapanda Allaha şükür eləyib oturan insanlarıq biz evimizin altında. Şor çörəyi tapıb biz Allahımıza şükür eləyən adamlar. Amma bunlar Allahından xəbərsiz bir qiriyyətlərdirlər. Erməniyə gürlə atan oğlanları nankorcasına, qəddarcasına, qansızcasına döyüb qanına qaltan eləyən şərəfsizlərdirlər. Bugün əgər onlar müdafiə eləyirsə, prezident yenə də buna susursa, mən şəxsən bir zərər çəkmiş kimi, bir iki yetim əlimdə qalan bir ana kimi, bir həqiqətən mən də bağlarıma cavab verə bilmirəm. Məhkəmə təxirə düşüb deyəndə mən bağlarım sevinir ki, ana nə vaxt dayanazsan? Mən nə vaxt, mənim uşağım da əskərə gedəcək. Bank mənim bezdiribdir daha. Ki, borcunu verə bilmərəm də. Mən, bax, günahım nə idi? Nə idi da mənim günahım? Mənim 28 yaşım var idi mənim ailəm. Belə olub, mən düzlərdə qalanda. 6-7 ildir artıq. Mən yollarda böyüdüm. Mən bağlarım küçələrdə, 10 bun qapısında, 10 bun əlin altında böyüdüm. Nə qədər olar axı? Bəs mən də balama bir cavab verməliyəm də. Müstəqil bir müstəqillikdən danışırıq. Hansı müstəqillik, hansı torpaq alınıb, hansı bütövlükdən danışır? Hadi çıxsın cavabımı versin də. Mən bu ölkədə, bu dövlətdə prezidentin, vitse-prezidentin qəbuluna düşə bilmirəmsə, mən də bir nömrəli prezidentimi günahlandıracam. Bundan sonrası yoxdur da. Öldürmək varsa, öldü varsa bu yoldan döndü də yoxdur. Öləcəksə bu yolda öləcəm. Mənim balalarımın cavabı veriləcəksə veriləcəkdir. Verilməyəsə, mən o artıq da bundan sonra başqa cür danışacam. Hörmət elədik. Dedi, Allah köməyində olsun. Sevindi ki, istintaq yaradıldı. Allahıma şükür. Nə yaxşı. Yəqin ki, prezidentimiz hər dəfə məhkəmələrdə deyib, biz birbaşa prezident idarə eləyir. Prezident baxır, prezident izləyir. Nətər prezident izləyir ki, orada qatillərdən, cinayətkarlardan bir dənə zərər çəkmiş danışan kimi susturur. Öt, keç. Niyə? Səbəb nədir? Məqsəd nədir? Sən xanları, sən şəfayəti, sən bu müstəntiqləri, bizi bədbəxt eləyənləri, Erməniyə gürən atan oğlanları bədbəxt eləyənləri hara kimi qoruyasın? Nə istəyirik ki, bizim onların yerində oturası adamımız yoxdur. Biz haqqı istəyirik, haqq tərəfindəyik. Mən artıq belə getməyəcəm. Allahıma and olsun ki, başqa cür danışacam daha. Mənim, əgər prezidentim, vitse-prezidentim varsa çıxsın mənə cavab versin. Normal, mən anormal şəkildə danışmıram. Qulağa, mən anormal şəkildə danışmıram. Başa düşdün? 6 ildir müdafiə eləyirsiniz. 6 ildir. Mənim ürəyim nətər yanırsa, ürəyimdən su içsin ailələriniz. Başa düşdün? Başa düşməzsən sən məni. Sən məni başa düşməzsən heç vaxtı. Xeyir ola ki, mən 7 ildir mən çöllərdə dur gəlin. Mən 2 ildir.
Qulaq asın, Müsəlim xanım, bir dənə bir şeyə nəzər salacağam. Bax, burdan deyirəm, son sözümdür, son çıxışımdır. İstəyir burdan çıxanda öldürsünlər. Öldürsünlər. Nə tək ailəm kişi kimi dediyindən dönməyib ölürsə, yenə də hər şeyə də hazıram. Yetər ki, yetər ki. Məni niyə bankla rahat eləməlidir? Pul verib, Allah köməyə olsun. Mən o pulu nə kefimdən almamışam. Nə restoranda, kafiyelərdə gedib oturub kef eləməmişəm. Mən sağlamlığımdan ötürü, bu işdən ötürü. Niyə görə mən cep banklarda borcaq xıddaya kimi yığılmalıyam, gündə bank mənə yığmalıdır? Hə? Bu gün dedim, indi danışdım mən banka əməkdaşına ki, sənin kreditin şöbəyə düşübdür, problemin şöbəyə düşüb. Dedim, qəbula gəlmişəm. Nə vaxt mənim prezidentim, vitse prezidentim qəbul eləyəcək, mənim haqqımı verəcəkdir, onu da gətirib mən də sizin borcunuzu bağlayacaq. Vəssalam, öldürəsizsə öldürün. Kimə deyirsin, kimi deyəcək? Kimə deyim dərdimi? Kimin qapısına gedim? Normal şəkildə danışırıq. Mən Qafarova Natəvan, polkovnik leytenant Salih Qafarovun həyat yoldaşıyam. Salih Qafarov 22 il qüsursuz xidmət eləyib. Bugün mən onun xidməti haqqında, xidmətində olan... Baxın, bu Salih Qafarovun sertifikatlarıdır. Bir yerdə. Sizi deyəcəm. Baxın, bu Salih Qafarovun sertifikatlarıdır. Sən bir müşəkdir ona. Sən elə. Sən elə ki, tərəndə. Baxın. Baxın, hamısında var. Baxın, sertifikatlarıdır. Baxın, fəxri fərmanlarıdır. Amma... Dəfələrlə göstərmişik. Soxun gözünüzə. Işıqlı yerinə soxun gözünüzə. Bələ. Bu, Türkiyədə təlimdə, kursda olan bir zabit. Təqis olunmamışdan qabaq, 22 qüsusluq xidməti. Bəli. Ondan bir ay qabaqda Şərəf ordeninə təqis olunur. Şərəf ordeninə yox. Hansı ordeninə təqis olunur, bir ay qabaq. Siz də danışdınız. Onu göstərə biliniz nədir? Baxın. Bax, bu onun aldığı medallarıdır. Yox, düzdür. Sən yoxsa? Düzdür. Qüsursuz xidmətinə görə aldığı medallarıdır. Bunlar hamısı boşunaymış. Əziyyətiniz əlinizdə qalsın. Demək, Salih Qafarov 1995-ci ildə Bakı Ali Hərbi Komandirlər Akademiyasına daxil olur və 22 il qüsursuz xidmət eləyir. 2017-ci il Salih Mart ayının 25-i öz arzusu ilə ordudan təxris olunur. Və təxris olunması üçün 3 aylıq Salih məzuniyyətə buraxılır. Və mən Qəbələ rayon vankomatındakı sənədlərə baxaraq mən orada görürəm ki, polkovnik leytenant Salih Qafarov 25-26 aprel tamamən ordu sıralarından çıxarılır. 90 gün müddətində çıxılası zabiti bir ayın içinə necə yerləşdirib, necə sığışdırdılar ki? Demək, Salih Qafarov ordudan təxris olunan zaman Salih ərzə yazmalıdır komandirinə, komandir mərzu eləməlidir korpus komandirinə, Salih keçməlidir hərbi komissiyadan, Salih getməlidir danışıqlara, birinci danışıq, ikinci danışıq bunlardan keçməlidir. Salihi bir ayın içində o müddətə necə sığışdırdılar ki, bir ayın içində Salihi oradan təxris elədilər? Bu bir qanunsuzluq. İkinci qanunsuzluq. Salih Qafarovun Qəbələ rayon polis şöbəsinin əməkdaşları gəlib aparır. Bir hərbiçini Qəbələ rayonun polis əməkdaşı necə gəlib apara bilər? Polkovnik leytenant rütbəsində olan bir zabiti. Necə gəlib apara bilərdi Qəbələnin mülki polisi? Demək, Salih Qafarov aparılır mayın 4-ü. 2 gün içində Salihə işgəncə verilir. Salih komaya salınır Hikmət Həsənov tərəfindən. Mənim əlimdə olan sənədlərdə Hikmət Həsənovun adı keçir, dönə-dönə də hallandırılır. Birbaşa Hikmət Həsənovun əmri ilə
Yoldaşım Qafarov Salih'in dırnaqları çekilir. Yoldaşım Qafarov Salih toka verilir. Xırtdəyinə əskilər soxulub suda boğulur. Yoldaşımın bud nahiyeleri deşik deşik olur. Sonra əli qolu bağlanaraq gül çollarının ve asfaltın üstüne çırpılır. Yani bunu bir korpusun komandiri hansı vəşiliklə eləyə bilər? Mən buradan Cənab Prezidentə səslənirəm. Sənin zabitin olub, sizin səlahiyyətinizdə olub, 22 il qüsursuz xidmət edən bir zabit olub. 22 il, bu biraz ömür deyil. Salih evlatlarına, balalarına, ailəsinə, hər şeyə həsrət yaşadı. Bütün ömrünü hərbiyə xidmətdə keçirdi. Baxın, bu aprel döyüşünün başlanğıcında çəkilən şəkil, bu aprel döyüşünün sonunda çəkilən 4 günün yuxusuzluğunun şəkili. Siz hanı nədən danışırsınız? Siz nədən danışırsınız? Bugün Salih'in evlatları böyüyüb, ancaq qəbirsanlıqda qalır. Nəyə görə qalmalıdır? Bugün Hikmət Həsənov tutulmur. Niyə tutulmur? Hikmət Həsənovun əlində neçə zabitin qanı var. Ona göz yummaq olmaz. Bugün ona göz yummasa, sabah bizim kimi neçə ailələr başsız qalacaq? Neçə evlatlar atasız böyüyəcək? Qafarova Natəvan. Deyirlər ki, sənin atan tələbədir. Niyə öldü? Niyə ölübdür? Döyüşdə bugün... şəhid olubdu. Nə cavab versin ona? Nə cavab versin? Heç olmasa bir şəhidliyim var, o zaman öldürülür. Nə o qatilə tutulmur, nə bir şəhidliyim verilmir ki. Bari biraz ürəyinə su səpilsin. Nizami Bey. Nizami Bey. Hal-hazırda ümumiyyətlə məhkəmələrin nəticəsi sizi bir hüquq varis kimi qane edirmi? Xeyr. Heç bir haq ədalət orada görsənmir, ədalətsizlik bu dəqiqədə, elə bugünkü məhkəmələrdə də gedir. Mən nəinki məhkəmələrdə, mən hətta birbaşa istintaq qrupunun sədri Qasım Məmmədova vəsadətlər verdim, hamısını da rədd elədi. Sonra getdim öz qəbuluna düşdüm, dedim nəyə görə mənim vəsadətimi rədd eləyirsiniz? 120-ci maddəni, 274-cü maddəni o insanlara niyə qoymuşsunuz, o qatillərə? Deyir ki, burada qəsdindən öldürmək yoxdur. Dedim, nə tərəfə qəsdindən öldürmək yoxdur ki, siz mənim övladımı özünüz 5 il sonra ekshumasiya olundu. Mənim övladıma nə 274 qoyulmuşdu, nə bir sorğu sorulubdu. Heç bir şey sorulmadan, nə bər nə bər ki, mənim övladım leytinant idi, təmkin Nizami oğlu. Mənim öz adımda Nizami Quliyev Hüseyin oğlu. Dedim, necə qəsdindən öldürmək yoxdur ki, mənim övladım starşı maşın olaraq o zərər çəkmişlərə o vaxtı yemək aparma maşınına başçılıq eləyirdi. O gedib orada görüb ki, həqiqətən də zabitlərə, əskərlərə, gizirlərə, maxilərə işgəncə verirlər. Gəlib öz xidmət elədiyi yerdə zabit yoldaşlarına deyib ki, bu nə deməkdir, bizim əskərləri, zabitləri belə incidirlər haqsız yerə. Mənim oğlumu sırf ona görə öldürüblər ki, şahid olmasın. Şahidliyi ortadan götürmək üçün mənim övladımı öldürdülər. Qurban Qasım Məmmədova, bəli, qəsdən, bilərəkdən öldürdülər ki, şahid olmasın. Qasım müəllimə deyirəm ki, bəs bu qəsdən öldürmə deyil, heç bir sorğu sual olmadan mənim övladımı öldürüblər bunlar. Bu qəsdən adam öldürmə deyil, nəyə görə 120-ci maddəni bunlara qoymursunuz, 274-cü maddəni qoymursunuz, dedim sizin əlinizdə. Hələ 3-4 ay bundan qabağın söhbətini eləyirəm. Gedim, sizin əlinizdə bu dəqiqə 454 nəfər zərər çəkmiş tanınıb. Düzdür, dedi, bəli. Dedim, 454 nəfərdən heç olmasa biri Hikmət Həsənovun adını çəkməmiş var. Dedi, yox, hamısı çəkibdir. Orada görübdür, orada tanıyıblar. Dedim, nəyə görə, bəs nəyə görə Hikmət Həsənov hələ də sorğuya çəkilməyib. Siz bir iddia edirsiniz ki, məhkəmələrin birində də söyləmişsiniz ki, təmkinin nəşinə baxdıqca onun bədəninin boş olduğunu gördüm. Bəli, bəli, mənim iddiam, bütün məhkəmələr demişəm, gəlib Qasım müəllimə də demişəm, hətta Qasım müəllimə dedim ki, bax sənin ekspert həkimlərin o qədər savadsızdır ya qərəzli yanaşır ki, mənim övladımın daxili orqanları çıxarılıb satılıbdır. Sənin ekspert həkimin necə orada yaza bilir ki, pnevmoniyadan ölüb? Axı bunun daxili orqanları yoxdur, nə böyrəkləri yerində, nə ciyərləri yerində, nə ürəyi yerində. Hamısını əvvəldən çıxarıb satıblar. Qasım müəllim, dedim, bu
Ne məsələdir? Neye göre böyle yazırlar? Deyim, yok olabilmez. Dedim, necə olabilmez? Dedim, il yarımdır, benim evladımın nəşi açılıb. 5 il sonra evladımın məzar eksumasiya olundu. Necə benim bədənimi görürsünüzsə, ey xalqım, bunu eşidin, bilin. Şehit böyle olur. Necə benim bədənimi görürsünüzsə, sadəcə nəfəsi yok idi oğlumun. Əti, əzələsi, tücü belə yerində idi. And olsun, yaradan Allah'a. Sümüklər. Ət üstünde olandan sonra sümüyü mən görə bilməzdim. Ama... Qırıq, bəli, onu ekspert həkim. İkinci, üçüncü, dördüncü fəqərədə küt alətlə, ağır zərbə ilə, ikinci, üçüncü, dördüncü fəqərədə sınıq, çat, qolda, qıçda, barmaqlarda, qabırqada, başda sınıqlar vardı. Bunu həkim, ekspert həkim rəyində də var, mənim əlimdə də o faktlar var ki, yəni o baş prokurorluqdan, baş prokurorun peçatı ilə o sənəti də almışam mən. Amma onlar necə axırına da gətir çıxarırlar ki, ağciyər iflas eləyib, qaraciyər iflas eləyib, ağciyər çatışmamazlığından ölüb. Axı bunun daxili orqanı yox idi. Mən gözümlə belə, Allah heç kəsə övlad acısı yaşatmasın. Amma mən gözümün qabağında gördüm övladımı. Nərşi 5 il sonra, nərşini mənim gözümün qabağında açdırdım. Ona görə ki, açdırdım ki, birinci, görün mənim övladımda yoxsa yox. İkinci, mən... Bir də tələb eləmişdim ki, DNA testi olsun orada ki, görüm həqiqətən də mənim övladımdır. Amma canını çıxandan sonra mənim qarşıma, mən o testi ləğv elətdirdim. 5 il sonra, bəli, 3 gün qalırdı ki, 5 ili tamam olsun. Eyni mənim bədənimi necə görürsünüz? Sadəcə nəfəsi yox idi övladımın. Bəli, belə oldu. Bunu Qasım müəllimə dəfələrlə mən deyirəm. Deyirəm, bəs nəyə görə 120-ci maddəni qoymursunuz mənim övladımı öldürən insanlara? 274-ü niyə qoymursunuz? Bu uşaqlara, bu günahsızlara 274-ü qoydular o vaxtı, getdilər 5 il, 7 ay əziyyət çəkdilər bu insana. Bu yaşlı adam 2 il türmə görüb, günahsız bir insan. Amma bugünkü gündə günahı olan Zakir Həsənov, Xanlar Vəliyev, Nəcməddin Sadıqov, Şəfayət İmranov, Teymur Məmmədov, Hikmət Həsənov, hamısı. Bunları məndən çox xalq da bilir, ən gözəlin xalq bilir. O vətən xainləri hələ də azadlıqda gəzir, hələ də vəzifələri yüksəlir. Mənim belə bir sloganım da var. Nə yazıq ki, Azərbaycanda yaxşılarda çıxmaq şərti ilə, nə yazıq ki, Azərbaycanda şərəf ordeni şərəfsizlərə verilir. Ən çox şərəfsizlərə verilir. Hikmət kimin şərəfsizlərə verilir. Mais kimin şərəfsizlərə verilir. Xanlar kimin? Şəfət İmran kimlərə verilir. Təhqir eləmirəm. Təhqir eləmirəm. Mən haqqımı... Mən 7 ildir. 7... Sələ xanım, 7 ildir mən haqqımı tapa bilmirəmsə, il yarımdan artıqdır, mən övladımı məzarını açdırmışam, hələ də onun qatili tutula bilmirsə, mən nə eləməliyəm? Hansı valideyn dözə bilər bunu? YouTube qaydaları var. Başa düşdüm. Eləməyim belə. Salam, mən hamınızı salamlayıram. Mənim oğlum, mən Hüseynova Məsəti, Hüseynov İsmailın anasıyam. Oğlum məhz Tərtər hadisələri ilə tutulub, ancaq onu Tərtər işi kimi qəbul eləmirlər. 17-si may, 17-ci ildə Tərtərə aparılıb. Xanlar Vəliyev müdafiə eləmək üçün, Şəfayət İmranı müdafiə eləmək üçün, Zakir Həsənov müdafiə eləmək üçün. Bax, vətən xali saxlamaq üçün, Tərtərdə bir cəhəmiyyət verildi. Hanı? Tərtər işi ilə aparılıbdır, məhz Tərtərdə işgəncə verilibdir. Öz gözü ilə orada General Hikmət Həsənovı görübdür. Onun işgəncə verənlər, əmrini verənlərdən biri Zakir Qaralovdan Xanlar Vəliyev özləri olubdur. Zakir Qaralovun deyir, kabinetində 5-6 nəfərə mənim əl-ayağımı bağlatdırıb, təpikdən döydürdülər. Tələb edirdilər ki, boynumu alım ki, vətənə xəyanət eləmişim. Bəli. Amma bu günə kimi oğlumun işinə baxılmır. Nəyə görə baxılmır? Deyirlər, vətənə xəyanət olubdur. Harada olubdur? Erməniyə tankı raketi satıbdır, yoxsa erməninin 1464 dənə sursatını silahı ilə bir yerdə gətiribdir. Əlində sübut var ki, məhkəmə özü bu sübutu verir ki, bu bunu gətiribdir. Amma deyirlər, xeyr, vətənə xəyanət edibsə. Mən də deyirəm, kimin vətəninə?
Kimin vətəninə xəyanət eləyibdi? Bu uşaq bugünə kimi həbsdədir, bugünə kimi böyrəklərin ağrısından dura bilmir. Ona o dərəcədə işgəncə veribdilər. Kimə deyə, kimə, hansı orqanlara deyin ki, mən ora getməmişim. Bircə mən bilirəm ki, məni prezident, vice-prezident qəbul eləyəsi deyil. Xanlan Kamil, Kamran Əliyevin də qəbulunda oldum. Dedi ki, baxacaq. Amma bir aydan artıqdır keçib, hələ heç bir nəticə ortada yoxdur. Xanlar Vəliyev ölkəni işğal eləyibdir. Hər kəs eşitsin. Xanlar Vəliyev özün bu respublikanın prezidenti aparır. İşğal eləyib ölkəni. Deyir zəfər qələbəsini memarı mənə. Baxın, 1700-dən çox vətən oğulları amansız işgəncəyə məruz qaldı. Hüseynovə məsləhəti. Böyük bir hissəsi cəza çəkdi. Böyük bir hissəsi cəza çəkdi. Baxın, içəridə kim qaldı? Bir dənə İsmail, bir dənə Tərtər hadisələrindən İsmail qaldı. Nəyə görə? Bunlara qəhrəman oğulları lazım deyil. İsmail nəyə görə içərdi qaldı? Bu boşda oğul nəyə görə amansız işgəncə məruz qaldı? Qəhrəmanlıqlarına görə, vətənpərvərliklərinə görə, prezidentin əmrini gözlədilər ki, erməniləri məhv eləsinlər, Qarabağı qaytarsınlar. Buna görə onları məhv eləyirdilər. Alınmadı ki, yenə qaytdımı torpaqlar. Bu anaları zəlil edən, xəstə hal qoyan, yataq xəstəsi var bu dəqiqə. Bahar anamız həlak oldu, Nərman damız həlak oldu. Allah hamısına rəhmət eləsin, bu anaları zəlil qoyan kimlərdir, niyə cavab vermirlər? 19 nəfər İsmail işlərində zəlil edənlər niyə cəza almır? Bu boyda oğullar işgəncə gördü. Bu boyda oğullar zəlil qaldı. Ailələr zəlil qaldı. Mən bu günə qədər onu qoltuğunda gətirmişəm. Mən bu günə qədər 7 ildə 17-ci ildən bəri mən türmə yollarında tək başıma gev gəlin. Bir nəfər mənə kömək eləmir. Kim cəza aldı? Bu oğulları işgəncə verənlərdə kim cəza aldı? Zakir Həsənov, Zakir Qaralıb, Hikmət Həsənov, Mayıs Bərxundarov, Şəfaət İmranov, Vətən Əliyev, Ülvi Əhmədov hamısının rütbəsi qalxıbdır. Qardaşımın müstəntiqləri Cəllad Ülvi Əhmədov, Vətən Əliyev bu günləri baş prokurorluqda, hərbi prokurorluqdan keçirdilər onları baş prokurorluğa. Hamısının altında cip milyonlar yığılır, vergilərlə də ölür. O, bu boyda oğulları ki işgəncə verib öldürdülər, onların orqanları kim satırdı? Orqan alverçisi Ermənistanın Natiq Əliyev. Bu günləri anamın ayaqüstə durmağa halı yoxdur, gəlib gedənmir. Zəlil olmuşuq, bir nəfər yaxın durmur. Bu boyda polisləri üstümüzə tökürlər, elə bir terrorçu qardaşım, terrorçu analarıdır. Usamin Bevladinin, Şamil Basayevin, Abubakir Bağdanin valideynləridir burada. A, nə istəyirsiniz? Qasım Məmmədov deyir ki, Məsəd xanım niyə oğluna görə etirazı gəlmir? Etirazı ki, iyunda gəldib, mən gəldim baş polis idarəsindən Gəncədən çağırdılar ki, niyə geçsən ora? Ələ salıbsız bizi. Mən sadəcə tələb eləyirəm. Hüseynov Rəhman İntiqam oğlu, kəşfiyyatçı gizir Hüseynov İsmailin qardaşıyam. Bu günləri qardaşım indiyənə qədər cəza çəkir, bir nəfər ona yaxın durmur. 19 nəfərini bəli şükür Allah çıxarda bildirlər. Validə anamızın, Qurban Məmmədovun, Ərəsin Orucunun, İlham Aslan oğlunun hesabına, Əvvəz Zeynallıların hesabına. Bu günləri kim ki Əvvəz Zeynallı kimi, bu jurnalistlər kimi, bazılarımız, qardaşlarımız kimi Tərtər hadisələrini gündəmdə saxlayır, həbsdədir. Necə ki, Əvvəz Zeynallı, İlham Aslanoğlu bu günləri həbsdədir. Əvvəz Zeynallıya da azadlıq istəyirik. İsmail Hüseynova da azadlıq istəyirik. Ağcabədə hadisələrinə də azadlıq istəyirik. Adım Zardı, Pamiləm İsmailov. Təşkilatçı olmuşam. Birinci Ordu Korpusunun tabiəsində olmuşam. 2 döyüş döyüşmüşəm, 54 boya-boy tapşırığım var. Məni işgəncələrdən çıxardı Xanlar Vəliyevin qəbuluna gətirəndə, Xanlar Vəliyev bir dəfə demədi ki, ay bala, sən niyə bu gündəsən? Sənin günahın nədir? Adın sizcə olur sizə? Adım Zahurdur. İsmailov Zahur Məhəmmədoğlu. İşgəncə deyəndə nəyə cəhəm? Mən o 2017 may hadisələrində aparıb kütaliyyətlərlə dövlər, toka veriblər, suda boğublar. Hansı birini deyək, qardaş? Kəsif doğrayıblar, əlim üstə hələ izi var, qolum başım çırıb, bədənim mənim çıcıq çırıqdır. Belə olmalıydı. Bir yerdə prokurorluq ola, bir yerdə... Demədi ki, ay oğul, sən niyə bu gündəsən? Cənab prezident tərəfindən təltif olunmuşam, bu dəqiqə girə biləcəyimiz ən aşağı təbəqə orta məktəblərdir. Gəlin gedək girək, bax, hamımız. Liboy birində mənim şəkilim var, gələcək nəsələ nümunə olaraq göstərilər, amma özüm apayıb işgəncəyə veribdir. Niyə? Niyə soruşmadın ki, sən niyə bu gündəsən? Mənə hələ deyir, sən niyə ölməmsən? Orada mən ona cavab vermişəm, burada danışdığım kimi, orada da danışırdım. Dedim, bu dövlət mənə əziyyət çəkib, məni yetişdirib, məni böyüdüb. Ən yaxşı kəşfiyyatçı qrupunda 2015-ci ildə gedən yarışda birinciliyim var. Düşmən kəşfiyyat qrupunun ön xətt bölmələrini arad boşluğuna sızmasının qarşısında göstərdiyim fəallığım var, şücaətim var. Öldür və yaqmətdə saxlamışam o şərəfsizliyi. Amma sonra da mənə apardılar, öldürdülər. Niyə? Baxın, Xanlar Vəliyevin əsasını bura bax. Bundan aynası var. 16-cı il qısa müddət aprel döyüşündən sonra, 2016-cı il qısa müddət aprel döyüşündən sonra baxdılar ki, millət, xalq
hərbiyle birleşip, bunlar lazım gelse 3 günə, 5 günə Yerevan ayağının altında koyar, torpaqlarımızı azad eləyər. Məhv eləmək üçün birinci 2016-cı noyabr ayında bunlardan başladılar. Ömrü həbs cəzası verdi. Nədir səbəb? Bax, zulümdən durub yataqdan gəlibdir. Çəkin o ananı. Sizin övladınıza hansı cəzası? Ömrü həbs cəzası verir, günahsız yerə. Mən Qasım Ofeliya Erişan anasıyam. Aprel döyüşü bir dəqiqə Qovustanda ömrü həbs olunubdur. 4 il arasında zəlil qalıbdır. Bu dəqiqə o ya Hüseyn deyir, ya Hüseyn deyir. Onun hər cəzaları verim. Ona məni bağışlasın. Burada qardaş Allah bazar. Puturqa nədir? Dırnaq nədir? Başını suya salmaq nədir? Nə tədim? Hər cəzaları veriblər ona. Balamın ciyarı, qara ciyarı yoxdur. Özəliyini arxadan məni bağışı yenə üzrü hesab edin. Qandı, o zulmü verən, işgəncə verən, döyülən, baldırlar yoxdur. Aksiyaksa gəzir. Helə evladı, aprel döyüşündə vuruşan oğul. İndi sən gəl, ay bizim cənab prezidentimiz, sən gəl buna qara ləkanı vurursan. Qara ləkanı vurursan, damqanı qoysan, vətən xanı qoysan, 274 maddəni qoysan. Nəyə görə? Canını verən, qurban verən oğul. Vətən xanı qoyulur. 5 nəfərdirər, Ağcabədi hadisəsi bu. Üzə 7 il olur, 7 ildir mənim balam orada nəzirlona çəkir. Ay Kamran Əliyev, samığa gəldim, qəbluna girdim. Mən əl çəkmədim. Dedim ki, ay Kamralı, mənə cavab ver. Dedi, get sənə bir aya cavab verim. Bir aya kimi sənin balanın azadlığa bir cavab verəcəm sənə. Hələ avqusun 17-sində Kamran Əliyevin qəbulündə oldum. Mənə və kişə kimi söz verdi ki, xanım, get, mən cavab deyəm, dedi. 5 nəfər Ağcabədə, 5 nəfər uşaq zulümlər çəkir, əzablar çəkir, işgəncələr alındı. Mənim balama ömür cəzası verildi. Ay cənab prezident, ay Kamran Əliyev, niyə yalan danışdın, niyə belə adam alçaqlıq edirsiniz? Niyə canmadın şikayətlə bağlı, dərdimizi kimə deyək? Ay xanlar Vəliyev, ay Şəfiyyət İmran, adı üçün xanlıq, ay Mehdin Zözədə, balama işgəncəni verdiniz, döydünüz, öldürdünüz. Şəfiyyət, təpiyin altına saldınız, balamı nə günlərə qoydun? Balanız da mənim balam kimi çəksin. Niyə mənim balamı, mənim vətən, mən vətən deyən oğul, aprel döyüşünə mən deyən oğul, qabaqda gedən sınav verici oğul, indi vətən xani olun, gəlin, mənim oğlumuzun damqanı götürün, vətən xanını götürün, ona versin, gedin, mənim oğlumu paraya istəyirəm, mən azadlıq, azadlıq, mən balamı tələb edirəm. Eşən, Eşən Qasımla bərabər, Lətfovun, Azər gəlindir qardaşıdır, oturmayın, anası danışıb da, anası da, eyni vaxtda, aprel döyüşün döyüşçüləri. Adını, Ofeliya, Qasımla Ofeliya. Bəli, Qasım Ofeliya. Va, eyni vaxtda, 2016-cı aprel döyüşündən sonra birinci, burada bunlar pratikadan keçirdilər. Cəfərova Gülüşdən, Cəfərova Gülüşdən. Lətivov Lətivin anasıyım. Ağcabədə də tutulubdur oğlum. Tutulub dəndə xaincəsinə tutdular. Olmazın işgəncələrini verdilər. Nə cür işgəncə deyirsən, ermənidən dönmə insanlarımız. Erməni verməyən işgəncəni özümüzün ermənilərimiz verdi. Ağzında kişi qalmadı. Kimlər iştirak edir bu işgəncə? Elə bax, burada adı, kim çəkibsə hamısı. Qanlar Vəliyevin əsərləridir bunlar. Bu, o, bun da oğlu orada olubdur, mənim də bunun da. 5 nəfər. 5 nəfərdir, indi 2 nəfər gəlməyibdir, amma biz buradayıq. Həm məşə... Tərkə kimi işgəncə veriblər, nə tərkə 2000 hərbicindən 19 nəfər içəri 25-60-lar, bunlarda da hamısı işgəncə verib. Allah bilir, nə alıb, almayız, bunlar 5 nəfərdir səhətlə. Tərtər hadisələri kimi. Hamısı, hamısı işgəncələr. Mənim oğlumun yanına bu dəqiqə gedəsiniz, nə vəziyyətdədir? Bir onu göydəki Allah bilir, bir biz bilirik. Onu heç kim bilə bilməz. Qıraqdan baxan adam heç nə bilməz. Mənim oğlumun döyə-döyə, ağzında dişini qırdılar, damaqda qoydular. Qayıtdılar, dedilər ki, tez ol, boynunu al ki, erməniyə adam aparmışıq, zorlayıqdı. Bu aparıbsa, əlində avtomat olub oğlanların, qeyrətli oğuldursa, avtomatı çöyürüb dolduraydı, mənim oğlumun qarnını öldürəydi. Mən biləydim ki, mənim oğlum xain olubdur, ona görə də ölüb. Sübutu verir, 21-ci əsrdə yaşayırıq. İndi heç nəyin üstündə, heç nəyin üstündə, mənim balamı o günə salanların balası olsun. Balası olsun, balasının meydini qucaqlasın. Amin. Nə deyim? Baxın, 2007-ci ildən
2017-ci ilə qədər, 2007-ci ildə, 8-ci ildə Narı hadisəsi törədib, Xanlar Vəliyev vəziyə gələn bir günə 600-dən çox hərbisimiz işgəncədən keçirib. Eyni ilə Tartar işi kimi vətən xayna adı altında düzdür orada ölənlər olub və oturanlar çox oldu. Gələsidir bir valideyn burada vardı, gələsidir ki 12 il vətən xayni kimi içərdə yatıbdır. Nə səbəbə görə indi vətən xayni kimi içərdə çıxıbdır? Xanlar Vəliyev bu dövlətə baş prokuror qoyulandan bəri, hərbi prokuror qoyulandan bəri yoxlasınlar görsünlər ki nə qədər bizim Azərbaycan oğullarımızı vətən xayni çıxardır. İşgəncədən keçidir, zalimcasına, faşistcasına, Erməni Rusiya xidməti ilə alçaq şərəfsiz yenə də hələ bir şey vəzifədədir hə? Yenə də vəzifədədir. Baxın, deyirlər ki, bəyəxdirlər ki, baxdım ki biz prezidentin adını çəkəndə başladılar narahat olmağa duranlar. Bunları müdafiə eləyən kimdir? Kimə deyək? Məhkəmə gəlir sizə qaçmışdısa. Bu dövlətin prezidenti sizə qaçmışdı. Niyə nəzarət eləmir? Kim qoruyur Xanlar Vəliyevi? Kim qoruyur Zakir Həsənovu? Bir dövlətin müdafiə naziri olasan. Bir dövlətin... Vüsal Ələskərov məhkəmədə birbaşa dedi ki, video konferans keçirilirdi və birbaşa Zakir Həsənov, Nəcməddin Sadıqov, başçılığı Kərim Vəliyev ayın deyib, bəxti bir şey kim orada olur. Və bugün onların hamısının vəzifəsi qalxır. Baxın, Nəcməddin Sadıqovun yerinə Kərim Vəliyev qoyulub. Niyə? Ən çox hərbiçilərin öldürülməsinə şahidlik eləyib. Öldürdürən Kərim Vəliyev olubdur. Xanlar Vəliyev olubdur. Bugün hamısı vəzifədədir. Kimdir bunları qoruyan? Biz nətər, siz deyirsiniz ki, kimdən soruşaq? Gedək Ermənistanın prezidentinə, Rusun prezidentinə, Türkiyənin, Amerikanın prezidentinə soruşaq. Əlbəttə ki, bu dövlətin prezidenti İlham Əliyevdən soruşacaq. Bunu qoruyan sənsən İlham Əliyev və sən cavabdeh şəxs sənsən. Biz indən sonra qəbri heç kəsə müraciət eləmirik. Bu dövlətin prezidentinə, vitsə prezidentinə tələb eləyirik ki, tər-tər faciəsini içimizdən törədilər. Gedir Yerevanı, Qarabağ alındı. Çox şükür əlbəttə ki, hamının, bütün deyim, Türk dünyasının bir bayramıdır. Demirəm, alçaltmıram, qələbəsidir. Amma tərtər ədalət gəlməyincə Azərbaycana ədalət yoxdur. İstəyirsən get dünyanı fəth elə. Sən eləmişsən, onu sana verirlər. Bu xalqa zulm elətdirmək üçün. Xalqı bu içərdə bu dövləti məhv eləmək üçün. Bu xalqı məhv eləmək üçün. Biz yerindən silmək üçün. Bu xalqı silmək üçün. İçərdən içər, qarpızın içində boşu bircə qabığı qalır. Bu xalqı hamısı baxası olsun. Gəncə işi, Nardaran işi, Tərtər işi, Yerövcüm işi, Qazaq işi, Tovuz işi. Niyə? Nə səbəbə görə bizim malalarımıza işgəncə verir? Hər ənin bir övladı, iki övladı var. Niyə qırırsınız əraqdan səsini çıxartmaq? Səsini çıxardan deyir ki, tez hansı yolla olur olsun, kim nəsə təhdid edib susturmağa çalışırsınız, ə? Bax, burada görə hər bir susur, indi heç yer susmayacaq. Tərtər ədalət, ya gələcək, ya gələcək, ya da rədd olub gedəsən sən də o tərtər qatilləri ilə bərabər. Tərtər qatilləri, bu faşda, bu vaciəni törədənləri müdafiə edə deməli birbaşa özü. Sən də onların bir üzvüsən onda. Bizə deyirin, ya bizi qəbul eləsin. Bu dövlətin prezidenti tələb eləyirik, qəbul eləsin bizi. Bəsdirin. Bizim heç birimizin Bəxrəvanı xanım dedi. Baxın görün, biri mənəm, yoxlayın görün. Mənim kimim var ki, hansısa biri, adicə bir, reis gəsir, iləsə bir. Mənim heç kəsim qalmış, bir dənə xəstə oğlumu malcəni saxlayıram. Və bunların hamısı gördü, aparmaqla gəl mənə apar, mən buradayım. Yedirdi, deyirəm, büyüdə deyirəm. İndən sonra dedim ki, bu terrorçuları, bu mafiya uğraşlarım, bu xarici işləyən, xarici dövlətlər işləyən alçalıb, tərtər vaziyyəti törədənlər. Yığ-yığı çəri birinci əskəri mənə, yığmayasasa, bax bu tərtər törədənlər hər biri sizin yanınızdadır. Yığmayasasa, rədd olun sən də gedəsən. Bu terrorçular müdafiə edən öz terrorçudur. Qəbul eləyin bizi. İstəyir Mehriban olsun, istəyir İlham Əliyev olsun. Niyə tutmursunuz bu qatilləri? Qatilləri bəstəsi, yorulduq da. Bəstəsi, yorulduq da. Bu dövlətin prezidenti sansən. Amerika deyil, Rusiya deyil, İngiltərə deyil. Valdıq hanım, Müşfiq bəy. Yoxdur bəs. Siz bəraət hamısınız. Siz bəraət hamısınız. Ancaq dediyiniz kimi, deməli, artıq sosial mediada... Ya bu cinayət qalqaqdır. Ay, Valdıq hanım, bir icazə verdi. Valdıq hanım, bir icazə verdi, sualımı verim. Nə istəyirəm, indiyə kimi demişəm? Siz bəraət almışsınız. Ay, Allah. Sən sualım verin. Bəraət almışsınız, ancaq yenə də sosial mediada sizin əleyhinizə düzgün olmayan videolar yayılır. Çam verin də. Bununla bağlı sizin fikirləriniz. Mən birinci hər kəs salamlayıram. Bütün Türk dünyasını, bütün tərtərə adalət deyən hər kəsi, kanalların, sizin kanalda... Kanal olsun və digər kanalların hamısını salamlayıram ki, bunu işıqlandırırlar. Valdıq xanım. Valdıq xanım. Belə qaz
Adam taşlar adamsın dilleri. Valla kalacağız bir de. Şimdi deyirəm buna kim kim müdahale edir bu iş törədi. Belə bala sözüm qardaşlar. Xeyr, mən müsahibə almalıyam. Bu həyata kim nə bağlıysa onları. Allah onu bunlar. Valla xanım. Bir de günümüz alacak dilimizə çatır. Yoxdur Valla xanım. İcazə ver. Buyur. Okan, biz biz bəraət aldıq. Buna görə yani bu iş üstündə qapaldığına görə bu şeylərə görə yani öz təşəkkürümüzü bildiririk. Yani biz gedib deyəndə ki, biz keçən səfər burada olduq aksiyamızda getdik. Şeylərə qəbul olduq. Prezident aparatının qəbul şöbəsində olduq. Orada bizi qəbul elədilər. Sosial müdafiədən də şey Məhərrəm Əliyev müavini qəbul elədi orada bizi video görüntü ilə. Orada görüntüdə dedi ki, narahat olmayın, gedin sizin bütün problemləriniz həll olunacaq, nə bilim nə olunacaq. Mən hələ də bugünkü günə kimi başımın ağrısından, Müsalim xanım, yata bilmirəm. Yəni, o ağrılar tutur ani sancılardan. Sosial müdafiə fondunun şeyindən, nə həkim komissiyasından. Kimsə məni gəlib bir çağırıb, aparıb, həkim komissiyasından keçsinmədi ki, valla, sənin başına nə iş gəlibdir. Keçən səfər baş prokuror Kəmran Əliyevin qəbulunda olublar. Kəmran Əliyevin qəbulunda olanda orada bizi uşaqları göndərdilər, içəridən çıxan 19 nəfər göndərdilər ki, gedin həkim müayinəsindən keçin. Papayında, yəni hərbi tibbi xəstəxanada, orada da başladılar yalandan şey eləməyə. Madəyə ki, dişlərin yerində deyil, amma gəl yazaq yerində səni təzədən qaytarır hərbi xidmətə. Mən dedim ki, nə görürsənsə onu yaz da. Ondan əlavə bunu demək istəyirəm ki, sizin verdiyiniz suala aydınlıq gətirmək istəyirəm ki, bizim mediadır yoxsa hansı TV-dir, orada bizim haqqımızda, bizim media TV-də orada dünən də mən məhkəmədən sonraki çıxışımda dedim, bugünkü gündə də deyirəm ki, onlar o çıxışları oradan yığışdırsınlar. Yığışdırmasalar, mən onları məhkəməyə verəcəm. Hüquq qaydada onlardan nə tər lazımdır, şərəf və ləyaqətimizi alçaldılması ilə bağlı kompensasiya ödənilməsi. Bundan əlavə mən məhkəmələrdən danışmaq istəyirəm. Məhkəmələrdə siz özünüz görürsünüz ki, ən çox Valide xanımdan mən iştirak eləyirəm, Valide nənəni. Orada məhkəmələrdə gedişatlar düzgün deyil. Məhkəmə istintaq dövrü də mən baş prokurorluğa vəsadətlər vermişdim ki, onlara 274-cü, 150-ci maddələr və yaxud 120-ci maddələr qoysun. Orada heç bir maddələr qoyulmadı. Bu istintaqın natamam aparılması deməkdir. Natamam aparılmış istintaqda düzgün şəffaf ola bilməz. Şəffaf aparılmayan istintaqın da gedişatı məhkəmə aparılan istintaqa uyğun olaraq məhkəmə aparırdı. Ona görə də bu məhkəməni gedişatı düzgün deyildi. Ona görə ki, çünki onlara ən ağır maddə 126.3-cü maddə qoyulubdur. 126.3-cü maddənin də onlara ağır iş verilmir. Bu dəqiqənin özündə Vüsal Ələsgərova 12 il, Rüstəm Ələsgərova 12 il, Ramin Qaraviyyə 8 il 6 ay və Rəşid Niftəliyevə 10 il. 10 il şey, nə deyilir, cəza istəyibdir. 9 il 6 ay, Rəşid Niftəliyevə. 10 ilə yaxında cəza istəyibdir. Ancaq ki, bu, heç bir onların törətdiyi məsəlisinin tərtər hadisəsinə görə ağır cəza deyil. Çünki tərtər hadisəsində ölümlər var. Ondan əlavə ki, bunlar axırımızı tutulan şəxslərdir. Mən o məhkəmədə iştirak elədim, zərər səhmiş kimi tanınmışam, Müsalə xanım. Mən orada nəyə görə zərər səhmiş kimi tanınmışam, hələ başa düşə bilməmişəm. Ona görə ki, Müsalə Əsgərov mənim nə komandirim olub, nə Rəşid Niftəliyev mənim qərəcə rəisim olubdur, nə Ramin Qarayevi tanıyıram, nə də ki, Rüstəm Əsgərov mən şey eləməmişəm, nə xidməti münasibətim olmayıbdır. Bundan əlavə onu bildirmək istəyirəm ki, məni orada niyə tanımsın? Məni Qəhrəmanov Cabirdə tanımsan, yaxşı eləmsən. Qəhrəmanov Cabir amansız, dünyada onun kimi, nətər deyimi, vəhşi, zombi, o insan deyil də, o insanda insan qanı yoxdur, o insanda kişi qanı yoxdur, o insanda Azərbaycanlı qanı yoxdur. Buradan səslənirəm, mən özüm də Bərdədənəm, o da Bərdədəndir, mənə işgəncə verirdi. Yəni, mən regiona bölmək istəmirəm, hamız Azərbaycanlıyıq, hamız vətənimizdən ötürü döyüşməyə hazırıq. Ancaq ki, öz Azərbaycanlısını o cür işgəncə verən, o cür işgəncələri verdirdilən Şəfaət İmranovlar, Xanlar Vəliyevlər, Zakir Əsənovlar, Nəcməddin Sadıqovlar, Kərəm Vəliyevlər və digərləri var ki, Rüstəm Üsubovun da orada o iştirakı, bütün orqanların orada iştirakı olubdur. Orqanlardan elə şeylər olub ki, biz onların gözü qarşısında olmuşuq. Dövlət təhlükəsinə gedəndən sonra biz nəfəs almışıq. Mənim soyadım Əhməd Müşfiq Seymuroğlu, mən müddətdən artıq hərbi qulluqçu savuş olmuşam. Ağdam Tərtərdə ensaylı hərbi hissədə manqa komandiri vəzifəsində xidmət eləmişəm. Ondan sonra ki, 2017-ci il may hadisələrində tutulandan sonra 6 il günahsız yeri həbsdə olmuşam, 6 ilə yaxın. 16 il İlqar Quliyev maa həbs cəzası vermişim. Mən müstəntiqlərdən danışmaq istəyirəm. Orada Hazırda canlı yayında biz soruşmaq istəyirik ki, hazırda tələbiniz nədən ibarətdir? Hazırda tələbimiz şəhid olmuş qardaş, öldürmüş qardaşlarımızı azadlıq, onlara şəhidlik verilməsi və digər tərtər işinə bənzər işlərdə olan hərbi qulluqçuların
azadlığa çıxmasını. Çünki bunlar hamısı Xanlar Vəliyevin oyunudur. Xanlar Vəliyevin törətdiyi bir cinayətdir. Xanlar Vəliyev cinayət məsuliyyətinə cəlb olunub, vəzifəsindən azad olunmalıdır və bu cinayətlərə aydınlıq gəlməlidir. 2007-ci ildən 2017-ci il 10 il ərzində onun apardığı siyasət Azərbaycan ordusunu nüfuzdan salmaq, Azərbaycan ordusunu məhv eləmək, Azərbaycan ordusunu təhqir eləmək olubdur. Xanlar Vəliyev bugünkü gün deyir ki, mən qələbənin memarıyam. Qələbənin memarı mən belə başa düşürəm ki, Azərbaycan şəhidləridir. Bir də ki, dövlətin ölkə başçısı Ali Başkomandandır. Mən Xanlar Vəliyevi ordu başçısının əlinə silah alıb döyüşdüyünü görməmişəm. O bir sən nətərdir. Dırnaq arası qələbənin memarıdır. O düşmənin qələbəsinin memarıdır ki, Azərbaycan əsgərlərinə bu işgəncəni verdirtdiribdir. Siz zərər çəkən şəxslərdənsiniz. Necə? Zərər çəkən şəxslərdən. Mən zərər çəkən və bəraət alan şəxslərdənəm. İşgəncələr qeyd edirsiniz. Hansı işgəncə? Mənə tok verilibdir. Bax bu barmağımı göstərə bilərsiniz. Barmağımı qırıblar. Dişlərimi çəkiblər. Yəni düzürü səbəblərinə görə göstərə bilmirəm də. Ayağımda dırnaqlarımı çəkiblər. Düzü təkib dırnaqlarımı belə oyxalayırdılar yerində. Aləmdən, uşağımdan, mənim üzr istəyirəm. Hamilə qadından məni təhqir edirdilər. Anamı təhdid edirdilər. Anamı həmin vaxtı diaqnostika mərkəzində əməliyyat olunmasıydı. Mən onunla təhdid elədim ki, onun iynəsinə başqa iynə vurub öldürəcəyik. Ondan əlavə Şəfaət İmranovun otağında, Şəfaət İmranov deyir ki, sən özün 1990-cı il 12 noyabrda doğulmuşam. Şəfaət İmranov gülünc mənə bir sual verir ki, sən 1988-dən 20% torpaqlarını almışsın, sən satmışsan. Mən o yaşı görmüşəm ki, mən torpaqları satım. Bu bir ikinci deyir, Serj Sarkisyanla bugünkü dövr hansı dövrdə yaşayırıq ki? Məhkəmələr hansı yerdədir Müşfiq bəy? Mən Tərtər Hərbi Məhkəməsindən birinci olaraq İlqar Quliyev tərəfindən günahsız yerə 16 il həbs cəzası yatmışam. Ondan sonra istintaqı aparan orqanlar var ki, Hərbi Prokurorluq, Baş Hərbi Prokurorluqda Ülvi Əhmədovun baş istintaqı aparması ilə Hümbət Məmmədovun, ondan əlavə mənə Kamal Əliyev, Vətən Əliyevin o atası Kamal Əliyev hərbi məhkəmə, mənə 18 mayda sanksiya kəsir. Ondan bir ay sonra mənim şeydən adın adın Bakı Dövlət Təhlükəsizlik Xidmətində mənə gəlir müstəntiq təyin olunur, oğlu Vətən Əliyev. Vətən Əliyev bu dəqiqə hal-hazırda necə ədalətlidir ki, Vətən Əliyev mənə müstəntiq işimi aparıbdır, günahsardır, cinayətkardır, dövlət adına mənə hökum oxutdurubdur, hökum veribdir, istintaqa aparıbdır. Bu dəqiqənin özündə baş prokurorda yüksək vəzifədə işləyirdi. Altında da ən yüksək vəzifədə maşınla gəzir. Bu necə ola bilər ki? Tərtərə işgəncə verənləri, tərtər işini törədənlərin hamısı bu dəqiqə yüksək vəzifələrdədir. Bunları qoruyan kimdir? Bunları hansı qüvvələr qoruyur? Bu qüvvələrdən əgər ölkə başçısı çıxsın, bizdən bərabər şeyləsin, biz onun arxasında durmasaq, onunla bərabər o istəyir ölkənin üstünə tank sürsünlər. O tankın altına başımı qoymasam, elə də ki, bu oğlanların hamısı naşşiyiyoruz payımıza. Yəni, bu oğlanlar onu eləyəsidirlər. O 3000 şəhidin qanı hamısı Xanlar Vəliyevin, Nəcməddin Sadıqovun əlindədir. Ona görə ki, 2000-ə yaxın hərbi qulluqçunu ordu sıralarından uzaqlaşdırmaq, dövlətin ordusunun nüfuzunu, ordusunun döyüş qabiliyyətini aşağı salmaqdır. Döyüş qabiliyyəti nədən ötürü aşağı salarsın? Xüsusi xidmət orqanlarına, digər dövlətlərə xidmət edirsən ki, ordu nədir? Ordu dövlətin onurğa sümüyüdür. Onurğa sümüyünü məhv eləmək olmaz. Elə də ki, sağ olsunlar polis qardaşlarımız da, digər bütün birlik oldu, xüsusi təyinatlar bugünkü gün getdilər, torpaqlarımızı azad elədilər. Bu bir nədir? Xalq iqtidar, xalq millət, xalq dövlətin birliyinin nəticəsində gəldi çıxdı bu irəli. Bir olmasaydıq, hər şey birlikdən keçir. Bizim burada danışmağımızı siz düzgün başa düşün. Biz çox işgəncələr görmüşük. Biz çox təhqirlərə məruz qalmışıq. Mən sənin bir qardaşın. Diz üstə qardaşın çöktürülüb, lüt bədənə döyülməyini kim qəbul eləyər onu? Heç kim qəbul eləyə bilməz. Bizi təhqir eləyiblər. Azərbaycan olsun, nəyə görə təhqir olunmalıydım ki mən? Nəyə görə mən alçaldılmalıydım? Nəyə görə işgəncələrə məruz qalmalıydım? Nəyə görə günahsız yerə həbsdə? Nəyə görə ki, Azərbaycan bayrağının üstündə, mənim Azərbaycan bayrağını atıb qurtlarını daşıdım, qollarımdan açıb ayaqlarının altında tapdalamalı idilər. Bunlar kimlər idi? Bunlar Azərbaycanlı idimi? Bunlar kimlər idilər? Bunlar kimə xidmət eləyirdilər? Bir dəqiqə onu qeyd eləmək istəyirəm. Aparılan istintaqda, deyək, orada Sərvər Əliyev olubdur, Sərvər Rzayev olubdur, sonra Elşən Mürsəlov olubdur və digər hərbi prokurorluğun bütün o Tərtər hərbi prokuror, Qarabağ hərbi prokuroru Fuad Məmmədov olubdur. Bunlar hamısı cinayətə cəlb olunmalıdırlar. Vəzifəsindən, rütbəsindən, bugünkü gündə deyirlər ki, məhkəmədə gəldirlər ki, vətən müharibəsində iştirak edib. Sağ olsun, hər birimizin borcudur vətənimizi qorumaq, torpağımızı qorumaq, millətimizi qorumaq. Şey gəlib, Kitay gəlib, nə bilim, Udin gəlib və yaxud Kitay gəlib, məsəl üçün, Rus gəlib bizim torpağımızı qoruyası deyil ki, biz öz torpağımızı qorumalıyıq. Düzdür, bizdə multikulturalizmdir, mənim dövlətlər, başqa dövlətlərdən də bizdə yaşayanlar var. Onlar da bizim torpağımızdan ötürü öz torpağı bilib döyüşüblər. Allah onlara da rəhmət eləsin. Yahudisi var, digərləri var. Hər kəs, yəni Azərbaycan deyib, vətən deyib, torpaq deyib döyüşübsə, onlar bizim qardaşlarımızdır.
Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amma buradan bir dənə demək istəyirəm. Bütün qazilərin adından özümdə bir aprel döyüşçüsü olaraq səslənirəm Sahil babaya və ki, bu qazilərimizə, bu şəhid ailələrinə belə şey eləmək lazım deyil. Siz erməni deyilik biz. Biz torpağımızı qoruyan şəxsləriyik. Bizi qəbul eləyib, ən uzad olmaz. Səni bircə saat aparıb orada saxlasalar, bircə saat. O topun, o küfəngin, o bombanın səsinin yanında bircə saat duranmazsan. Zirehli maşınlara minif gedərsən. Amma biz o zirehin qarşısında heç nə gözümüzə görünmürdü. Bir dənə vətən, torpaq, qeyrət, namus, ana, bacı düşünüb gedirdik hər şeyin qarşısında. Bugünkü gündə vətənimizə uzanan əlləri necə ki bir şəhid qardaşımız deyirdi, dünyanın şax damarını kəsərik. Biz bu dəqiqənin özündə dünyanın şax damarını kəsməyə hazırıq ki, vətənimizə uzanan əllər bizim vətənimizi, dövlətimiz. Bugünkü gün bizim başımız üzündə raketlər uçmur. Bugünkü gün kimsə çörəyə möhtac deyil, nə mənada çörəyə möhtac deyil, çörəyi biz növbə ilə almırıq. Ancaq ki, tərtərə ədalət gəlməlidir. Tərtərə ədalət gəlməkdən Azərbaycana ədalət gələcək. Tərtərə ədalət gəlməkdən qanunlarımız işləyəcək, konstitusiyamız işləyəcək, Milli Məclisimiz işləyəcək. Milli Məclisdə oturan deputatların əksəriyyəti 5-3 nəfərdən başqa tərtərə ədalət deyən yoxdur. Tərtərə niyə ədalətdir? Biz sizin balalarınız deyilik ki, siz bu xalqın vəkili deyilsiniz, millətin sözünü deyən şəxslər deyilsiniz ki, çıxmalısınız, sözlərini deməlisiniz, siz tələb eləməlisiniz Milli Məclisdən. Buradan Sahibə Qafarovə səslənirəm ki, siz Milli Məclisdə qərar qəbul elətdirməlisiniz ki, tərtərə ədalət gəlsin. Necə olur ki, Avropa Şurasında tərtər müzakirəyə çıxarılır, Azərbaycan Milli Məclisində tərtər müzakirəyə çıxarılmır. Burada olan oğlanların çoxuna 156 yer qoyulur. İndi mən tələb eləmişəm deyən, mən biletimdə çıxmışam, bəraət almışam deyən, məndə tərtəmiz yazılıbdır. Şey eləmişəm, nədən az, biletim də tərtəmizdir. Bir dəqiqənin özündə məni işə də qəbul edir. İşə niyə görə girmiş demək istəyirəm? Mən vətənimi sevirəm, mən o formanı sevirəm. Amma bugün deyirəm, 156 yebəndinin, 156 yebəndindən təqriz olunub. Bunların hamısı aradan götürülməlidir. Bu dəqiqə tərtərə ədalət gəlibdir. Ondan əlavə bir şey qeyd eləmək istəyirəm ki, bir şey qeyd eləmək istəyirəm, Valdi xanım, bir dənə şey eləyim. Mən formanı nəyə görə şey eləyirəm, nədə ondan, ona görə ki, Xanlar Vəliyev bu dəqiqənin özündə hərbi prokurordur. Mən ordu sıralarına qayıtsam, hansısa bir çəpəyə ilə məni tutub salacaqlar içəri. Buna görə, məsəl üçün, Zakir Həsənovdur, Nəcməddin Sadıqovdur, bu dəqiqə qol qanadları hamısı oradadır. Şəfaət İmranovdur, bilsə nəyə görə, Şəfaət İmranov madiyyədir, niyə diz söhmürsən qarşımda, erməni öldürmürsən? Adamı da bu şeyə görə hərbisini diz söhdürələrmi qabağında? Əyərlərmi qabağında? Bugünkü gün vəzifədədir. Niyə görə vəzifədədir? Bizim ağlımız da işləyir, bizim düşüncəmiz də var. Biz ordumuzda da xidmət eləyə bilərik. Dövlətin ən şey yerlərində iştirak eləməliyik. Ona görə ki, biz bu xalqın ən kasıb təbəqəsindən gəlmiş insanları, vətənini sevən insanları. Çünki bir dənə villadan şəhid çıxmadı, bir dənə məmur evindən şəhid çıxmadı. Ancaq kasıb balalarının evindən çıxdı. Xüsusi təyinatlılar da onlardır. Təşəkkür edirəm hamınıza. Salam əleyküm, Allah sizdən razı olsun. Mənim oğlum Əlimanov Zamiq Naxçıvanski uçuruşu qutarıb. Bir dəqiqə. Mən Əlimanov Zamiqin atasıyam. Oğlum Naxçıvanski adına uçuruşu qutarıb, detinal zvaniyası alıb, göndərilib Ağcabədi rayonuna, hərbi hissiyə, ön cəbhəyə göndərilib. 21 gün xidmət eləyib, 21 günün içində buna vətən xaini adı verilib, 17 ildə iş verilib. Mən gedmişəm baş prokuror, xanlar mənim qəbuluna. Mənim Mehdi Hüseynzadə qəbul eləyib. Mənə deyir ki, uşaqla sənə görüşdürəcəyəm, sən uşağa deyinən ki, komandirlərin adını versin. Dedim, nə adını versin? Uşaq olduğu kimi deyə bilər. Mənə qatı, onda get, 20 dənə də əsgər lazım olsa üzünə durğusçuyam. Mən qayıtdım, gəldim, uşağı da döyüblər, bir həftə komada olub, hər bir yeri pis gündə idi. İndiyənə qədər mən 7 ildir, uşağı yanı türməyə gedirəm, uşaq qeyd edir ki, ümidlə yaşayır ki, mən bıraxılacaqam, mənim heç bir taqsırım yoxdur. Bu qədər. Araz Oktayoğlu, mənim oğlum Oktaylı Oktay Arazoğlu 2016-cı ildə, fevralın 12-sində o tutublar 7 ay, əskərliyi xidmətini çətirib, gələndən 7 ay sonra tutublar, 17 il vətən xaini kimi mənim uşağıma iş veriblər.
8-ci ildir içeride yatır. 8 il tamamdır. Her bir kapını da açmışam, bağlı kapıların hamısını açmışam. Bakılacak, bakılacak deyirlər, yalandan yastığa baş koyurlar. Ne vaxt bakılacak o bilinmir. Niye bilinmir? Niye mənim uşağım getdi, vətənə xidmət elədi? Yani vətənə xidmət eləmək, vətənə xain olmaqdır. Əsgər kimdir ki, durub erməniyə işləməlidir? Nə tər işləyə bilər əsgər? Posta dayanan əsgər. Hər iki saatdan bir onlar dəyişilirlər. Necə işləyə bilər bu erməniyə? Mən Lətov Azər Ziyadoğlu, Beyləqan rayonundan gəlmişəm. Qardaşım Lətov Lətif Ziyadoğlu Ağcabədidə tutulub 2016 noyabrın 22-sindən. O gündən bəri hara gedirik, kimə deyirik? Qasım müəllim deyir ki, bu işdən deyir tanış olmuşam, şəxsən deyir özüm tanış olmuşam. O da getdi. Zamikin atası, Əlmanov Zamikin atası. Zamik 17 günün zabiti olub. 17-21 gün işləyibdir. Leytenant kimi 21 günü işləyib. Qasım müəllim deyir ki, 274 yoxdur. Bu işə ancaq Kamran müəllim baxa bilər. Kamran Əliyev nə vaxt bu işə mavi versə, mən uşaqlara bəraət verəcəm. Burada qalır Lətifin işi, ölüm işi var qardaşımın üstündə. O iş araşdırılacaq. Buradan Qasım, Kamran müəllimə keçən səfərdə mən görüşdüm mayın 5-də Ağcabədidə. Kamran müəllim deyir ki, burada ölüm işi var. Deyirəm ki, cənab prokuror, burada ölüm işi var, düz deyirsiniz. Bu 5 nəfərdir, 4 nəfərin işini araşdırın. Bu cəmat ömürlük gedibdir. Ufeliya xalanın oğlu ömürlük veribdirlər. Heç nədən Beyləqandan onu aparıblar. Ağcabədidə qardaşım yanında olmayıbdır, ölümdən xəbəri olmayıbdır. Deyir, bu işə baxılacaq, narahat olma yenə. Deputatın qəbuluna gedirsən, Zahid Orucun deyir, mən də bu işdən maraqlanmışam. Ağcabədidə işi ilə içəridə 12 nəfər var. İçəridə 12 nəfər var, deyir, amma... 5-də günahsızdır, Ağcabəddən gələnlər günahsızdır. Deputat bəli, deputat deyir, mən prokuror... Deyir, prokurordan bu müzakirə eləmişəm. Müzakirə eləmişik, bunlar boşdaxılmalıdır. Yaxşı, mənim qardaşım adam öldürübdür, yaxşı, mən deyirəm, o adam öldürüb. Qardaşım işini araşdırsınlar, adam öldürübdürsə, əsgərin öldürübdürsə, bir gizir, əsgərin öldürsə, bu öz övladını öldürür. Qardaşım 20 il iş alıbdır. Qardaşım ömürlük versinlər. Bu, Ofeliya xalanın oğluna ömürlük veriblər. Qardaşımın maddəsi ondan çoxdur. Niyə qardaşım 20 il veriblər, Ofeliya xalanın oğluna ömürlük veriblər? Bizim tələbimiz odur ki, bu iş təzdən araşdırılsın. Əgər qardaşımın günahı varsa, prokurorun qəbuluna gedirsən, deyir 274 yoxdur. Deputatın qəbuluna gedirsən, deyir 274 yoxdur. 9 günün mahiyyəsində 16 il iş veriblər. 9 gün işləyibdir. 9 gün mahiyyəsində 16 il iş veriblər. Çox sağ olun. Mən Məmməd Şahin Akifoğlu. Bu tərtər cinayətlərin qurbanıyam. 55 gün işgəncə görmüşəm. 55 gün gördüyüm işgəncə bütün sağlamlığımı itirmişəm. Toka verilmişəm, armaturla döyülmüşəm, plastik turbalarla döyülmüşəm, suda boğulmuşam. Bir həftə nə yemək veriblər, nə su veriblər, az su saxlayıblar. Yəni, hansı dünyada belə bir şey var ki, yəni bu lap tutulan əsr, lap deyək ki, mənim günahım var idi, elə bunu araşdırmamış, bunu heç bir nəticəyə çıxmamış, necə mənə döyüb şikəst edirdilər, mən indi sağlamlığım var idi, mən dözdüm, məndən işgəncə görənlər hamısı öldü, yəni yarısı ölübdür, onun bir çoxu şikəst edildi, niyə bizi bu günə qoyurdular, niyə? Yaxşı döyüşürdü, erməni öldürürdü ona görə, bəzilərinin qohum qardaşlarını öldürdüm ona görə. Nəyə görə eləyirdilər də? Nəyə görə mənə şikəst eləyiblər? Nəyə görə mənə bugünkü sağlamlığımı əlimə alıblar? Amma mən buna baxmayaraq bütün döyüşlərdə iştirak eləmişəm. Axırıncı 24 saatlığa qədər iştirak eləmişəm. Döyüşmüşəm. Mən vətən xaini olsaydı necə döyüşürdüm? Amma bugündən sonra mən xidmət eləmək lazımdır. İstəmirəm mən bugündən sonra xidmət eləmək. Mən torpaqlarım işğaldan azad olunubdur. Mən içimizdə bax, bu içimizdə olan şərəfsiz erməniləri tutmaq istəyirəm. Bu içimizdə olanlar tutulmalıdır. Mən Kərimov Zaman Maylıoğlu. Ay qardaş, YouTube mənə xəbərdarlıq eləyir. Kərimov Zaman Maylıoğlu, Bərdə rayonundan. Mən də zərər çəkən olmuşam. 4 gün ağır işgəncələrdə olmuşam. 20 gün komada qalmışam, ölümcül vəziyyətdə. 3 ayı da elə bil, komadan ayılandan sonra 3 ayda qospitalda yatmışam. Mən 24 yaşından tutulmuşam, 30 yaşım var, mən bir dəqiqə böyrək xəstəsiyəm, böyrək çatışmamazlığından yatmışam. Mən hal-hazırda dializəzə də gedirəm. Mən böyrəklərim işləmir, kəllə beyin travması, bütünlü günü mən dərman atıram. Mənim istəyəm odur ki, nə bizi məhkəmələrə çağırmırlar, nə zəng gelirsən məhkəmələrdən cavab vermirlər. Ümumiyyətlə, bizim işə baxmırlar da, yəni, araşdırılmır bizim işlər. Yəni,
Heç bizi sayan yoxdur belə deyə. Mən Fərz Əliyev Ruslan Tərtər işgəncələrinə məruz qalan hərbi qulluqçu. Bugünkü gün bura toplaşmağımıza mən prezidentin qəbulunu istəyirəm, prezidentin bizi qəbul eləməyini istəyirəm. Ona görə istəyirəm ki, məmurlarının bütün qapılarını döymüşük, bütün qapılarında, hamısında ədalətsizliklə üzləşmişik. Ona görə də güman yerimiz, sığınacaq yerimiz sizin ədalətinizə, sizin vicdanınıza sığışıb. Yəni sizin qəbulunuzda olmaq istəyirik, dərdlərimizi sizə demək istəyirik. Məhkəmə prokurorluqda olan qanunsuzluqlarla bağlı bilmirəm sizə baş prokuror çatdırır ya çatdırmır. Ona görə də bir vətəndaş olaraq sizin öz dilinizdən eşitdiyimiz sözə görə ki, Azərbaycan vətəndaşı hansısa bir korrupsiya ilə rastlaşırsa, qanunsuzluqla rastlaşırsa mənə siqnal versin. Biz sizin 100 metrliyinizdəyik, siqnal da vermək istəyirik, danışırıq da, müraciət eləmişik məktublarla. Bizi qəbul elə, bizim haqqlarımızı, hüquqlarımızı bərpa elə. Biz də sizin əsgəriniz olaq. Biz də necə ki, əvvəl Azərbaycanın xəritəsi parça-parça idi, bizim də qəlblərimiz bugünkü gün parça-parçadır. Necə ki, Azərbaycanın ərazi bütövlüyünü birləşdirdiniz, bizim də qəlblərimizi birləşdirin. Biz də ürəyimiz aram olsun, biz də gələk öz vətənimizdə bir insan kimi yaşayaq. Övladlarımızı böyüdək, vətənimizə layiqli övladlar olsun. Bugünkü gün mən şəxsən oğlumu Azərbaycan Respublikasının vətəndaşı kimi böyütmək fikrində deyiləm. Nə də ki, Azərbaycanın ordusuna mən uşaq verməyəcəm. Ona görə verməyəcəm ki, mən ordu sıralarında haqsızlıqlara məruz qalmışam. Bəli. Bizi qəbul eləsin, bizim haqlarımızı, səslərimizi. Mən Allahbədiyev Rauf Arifoğlu, Sumqayıt kəndindən gəlmişəm. Burdan cənab prezidentə səslənirəm. Cənab prezident, siz yəni ki, Qasım Məmmədova istintaq qrupuna rəhbər təyin edəcəyiz ki, yenidən araşdırılsın, yəni bilinsin ki, üstü açılsın bu həqiqətlərin. Bu Qasım Məmmədov bizlə oyun oynadı. Dəyişdirdi, orada bəzi şeyləri dəyişdirdi. Hal-hazırda indi biz məhkəmələrə gedirik, məhkəmələrdə də uzadırlar. Biz gedib gələ bilmirik məhkəmələrə. Elə məhkəmələr gəlir, əslində gedib gələ bilmirik. Mənim bugünkü 4 övladım var. Hal-hazırda mən özüm hər bir şeydə həyəcan çəkirəm. Həyəcan hiss olur məndə. Yəni özümü aslında danışıram, əsirəm, hal-hazırda yaddaş pozuntum var. Mənimki nisədən qardaşlarımız üstündədir. Biz kompensasiyalarla bağlı müraciət edən nə kompensasiyalara baxırlar. Son 2-3 ayda biz kompensasiyalarla bağlı müraciət edəmişik ki, məhkəmələr. Məhkəmələr atqaz edir ki, bunlara iş verilsin, tutulsunlar, ondan sonra bu işlər baxılacaq. Mən də qardaşımızın fikrinə qoşulmaq istəyirəm. Yəni, mən də 2017-ci ildə Tərtər zərər çəkmişəm. Mənə də ağır işgəncələr verilib. Mənə də şər atırdılar ki, yəni sən düşmənə xəyanət eləmirsən. Belə elə çox işgəncələr, əziyyətlər veriblər mənə qarşı. İndi də hal-hazırda bu dəqiqə haqsızlığa görə, yəni bu işlərə düzgün araşdırılmır. Düzgün araşdırılmır, məhkəmələr düzgün keçirilmir. Mənim üzərimdə olan hal-hazırda vayenli biletimdə xidmətə uyğunsuzluq yazılıb. Mən istəyərdim ki, o xidmətə uyğunsuzluq ən azından bu hərbi biletimlə ləğv olunsun. Sonradakı mənə indi dəymiş maddi mənəvi ziyandakı, yəni əsas yəni tərtərə ədalət gəlməyini tələb edirəm. Ən əsasdakı, yəni birincidən axırıncıya qədər komanda vermiş hər bir kəs, yəni Xanlar Vəliyev kimiləri, Hikmət Həsənov kimilərin bu gün də çöldə gəzməyinə, yəni etirazımı bildirirəm. İstəyirəm ki, yəni onlar yəni layiqli cəzalarına çatsınlar. Təşəkkür edirəm. Dəyərli izləyicilər, dəyərli kanalın izləyiciləri, artıq bir saatdan çoxdur, saat yarımdır davam edən aksiya bitmiş hesab olunur yəqin ki və gördüyünüz kimi Tərtər işinə Tərtər işi qurbanları öz etirazlarını bildirdilər və siz də hal-hazırda 700-dən çox adam qoşulub bu canlı yayımı izləyir. Hər birinizə təşəkkür edirəm. Bəyənmələr edən şəxslərə də təşəkkür edirəm və canlı yayımızı daha çox bəyənin, paylaşın, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Gözünüz və diqqətiniz bizdə olsun. Görüşərik.